əvvəl ata oğlunu Azərbaycana qaçırtdı. O evdə bir dəfə yangın çıxıbdı. Əgər o uşaq o evdə yangında olsaydı, bugün Alixan yox idi. Marina səni axtarır ama gəldi və övladına qovuşdu. O görüşdən sonra Marina və oğlu Alixan hardadılar? Az sonra sən axtarıram da. Salam, xoş gördük əziz tamaşaçılar. Hər kəsi salamlayıram, gözəl bir gün diliyirəm sizə. Gözəl gününüz olsun. İnşallah ki, yaxşısınız. İnşallah ki, hər şey qaydasındadır. Ümid edirəm. Sərxan, bu nə gözəl giyimsən sən bugün? O sizin gözləriniz gözəl görür. Necə keçir günlərin evdə? İnşallah. 5 gündür ki, evdən çölə çıxmırdım. Və bugün sən axtarıramın əməkdaşları mənə bu icazə kağızını göndərdikdən sonra dedim, Allah sənə şükür. Yəni 5 gündən sonra mən də evdən çölə çıxım. Yəni özümüzü qoruyuruq da. Yəni çölə çıxmaqla, yəni çıxmamaqla elə bir böyük bir şey dəyişmir. İnsanlar evdə qalmaqla özlərini qorumalıdır. Bir də bu sosial şəbəkələrdə, bu WhatsApp-larda bu çox gərəksiz səslər atılır, mətnlər atılır. Yəni bu insanlar buna inanmasınlar. Yəni çox efirə baxsınlar. Bütün dəqiq məlumatlar efirdədir. Efirdən dəqiq məlumatları alsınlar sosial şəbəkələrə. Mən hər bir kəsə çağırıram. İnanmayın, inanmayın, bir də inanmayın. Özümüzü qorumalıyıq. Biraz sonra bugünə olan statistikanda mən sizə deyəcəm, əziz izləyicilərimiz, nə qədər insan yoluxubdur koronavirusa. Yəni, keçən hər gün onu deməyə bizə əsas verir ki, biz mütləq evdə qalmalıyıq, mütləq özümüzü qorumalıyıq, sağlam olmaq üçün digər insanları, əgər özümüzdə varsa bu xəstəlik və ya yoxdur, bəlkə qarşımızdakı insanda var və ya bizdə var, gərək biz özümüzü də qarşımızdakı insanı da qoruyaq. Çətin günlər yaşayırıq, inşallah bu çətin günlər gözəl günlərlə əvəzlənəcək, amma hamımız bir olarsaq, birlikdə bu addımı atarıq, birlikdə bir-birimizə dəstək verərək, bir də baxacaq ki, hər şey çox gözəldir, mən buna inanıram. Və bir də mən baxacaqam ki, artıq gedib axtarışlarımı da edə bilirəm. Artıq xarici ölkələrdə bizim gəlişimizi gözləyən onlarla, yüzlərlə insan var. Burada mənim tamaşaçılarım gözləyir ki, nə vaxt studiyaya gələcəklər. Bütün bunlar bitəcəyi günü, bu yuxunun bitəcəyi günü gözləyirəm bir sözlə mən və mənim kimi sizlər də bunu gözləyirsiniz. Şəxsən mənim üçün çox çətindir. Bizim ümumiyyətlə biz daxili axtarışlara çox diqqət ayırmamışıq hər zaman, çünki daha çox xaricdə axtarışlarımızı aparırdıq, amma daxili axtarışları da bir gün, iki gün, ən uzağı bir həftəyə yekunlaşdırırdıq 99%-ni, bilirsiniz. Amma indi mən martın 23-dən Ziyadi tipdi, yanvarın 28-dən Cəmaləddin tipdi. Amma bunların axtarışı ilə də bağlı biz çıxa bilmirik, qaydalara əməl etməliyik. Ümid edirəm ki, onların ailələrinə bu günlərdə heç olmasa sizlərin dəstəyi ilə, məlumatı olan şəxslərin dəstəyi ilə biz onların ailələrinə xəbər verəcəyik. Asanov Cəmaləddin Zöhrəboğlu yanvar ayının 28-dən yoxa çıxıbdı. Sonra Ziyad mart ayının 23-də intihar edəcəm deyə yazıb, kağızını qoyub gedibdə, amma bugünə qədər tapılmayıbdı. Bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, əziz tamaşaçılar, bizimlə əlaqə saxlayın və qeyd edeyim ki, bugün bizim studiyamızın qonaqları da var. Çox maraqlı bir efir olacaqdır. Efiri, kanalı dəyişməyin, sadəcə onu deyirəm, bağlantılarımız olacaqdır, bizim xarici ölkələrlə bağlantılarımız olacaqdır, hələ hal-hazırda da bağlantıda çox dəyərli bir insan var. Amma indi mən qonaqlarımı təqdim edim. Vəkil Azərbaycan Vəkillər Kollegiyasının üzvü Əsəd Əhmətli studiyamızdadır. Aktyor rejissor Sərxan Kərəmoğlu studiyamızdadır. Kino və teatr aktrisası Dilarə Fərəcullayeva studiyamızdadır.
Narınça Psixologiya Mərkəzinin psixoloqu Elnur Rüstəmov studiyamızdadır. Alqoloq, ağrı həkimi Vüsal Eyvazov studiyamızdadır. Və bir az sonra Azərbaycanın tanınmış ginekoloqu Ayten Sonsuzluq Mərkəzinin rəhbəri Ayten xanım Səfərova studiyamızda olacaq və hətta gəlibdir. Gəlin, hoş gördük. Günü gündən cemaat evdə qalır, kökəlir, sən evdə qalıb arıqlayırsan, bunun sirrini də bizə deyərsən, görək bu nə məsələdir. Və bizim hal-hazırda, deməli, dəyərli bir insanımız, Bakı Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəyli bizimlə bağlantıdadır. Fərhad bəy, xoş gördük sizi. Mələkim, salam əleyküm, salam əleyküm. Necəsiniz? Bu günlərdə necə keçir günlərdə? Necə olaq? Çətin. Siz düz demişsiniz də, biraz kökəlirik. Xaif ki, kökəlirik. İstəməzdim ki, kökəliyim. Amma imkan daxilində fiziki bir hərəkətdə eləyirik. Sonra məşq eləyirəm, məşq zamanı da çalışıram ki, biraz möhkəm çalım, yəni möhkəm ifa edeyim. Və əlbəttə, bəli, bu ilə əlaqədar əlbəttə, mənim üçün daha sərfəlidir. Mənim işim buradadır, evdədir. Əlbəttə, mən başa düşürəm bəzi insanları, onlar üçün çox çətindir evdə oturmaq. Amma neynək, vəziyyət doğrudan çox ağırdır. Vəziyyət çox ağırdır və get-gedə bəlkəm daha da çətin olacaq. Ona görə hamıdan dostlar zəng eləyirlər ki, gəl görüşək, ya biz gələk. Qəti sürətdən deyirəm, yox. 10 gün, 15 gün davam eləyək. Nə olsun, il ərzində görüşürük, gezirik, gedirik, uçuruq, gəlirik. 2 həftə evdə oturmaq. Yəni, o boyda çətin məsələdir. Olmaz da, qurbanım sizə. Olmaz. İtalyanlar ona görə belə vəziyyət etişiblər ki, onların xasiyyəti bəzi bizə oxşayır. Biz də onlara oxşayırıq. Dözümlü deyirik. Və istəyirik ki, mütləq harasa gedək, qonaq gəlsin, biz qonaqlıq açaq, yəni qonağa gedək. Bu indi olmaz. Allah qoysa, bu bəla bizdən gedəcək, nə qədər istəyirsiniz qonaq da qəbul edin, qonaqlıq da qəbul edin, qonaqlıq da təşkil edin. Yəni, biraz dözmək lazımdır. Burada bir problem yoxdur. Səbirsizlik də, Fərhad bəy, biz səbirsizik. Biraz səbir etmək lazımdır. Həla, o biraz... Və Almaniyada görürsünüz, onlarda biraz vəziyyət də ağırlı olsa, Amma da nizam-intizam çox möhkəmdir. İngiltərənin özündə, İngiltərənin özündə. Nə qədər, məsələn, dünən də bağlantıda... İngiltərədə də... Yəni, biz qaydalara əməl edirik. Yəni, deyirlər, görürsünüz, bizim də mənim rəfiqələrim yaşayır. Qaydalara əməl edirlər, heç kəs çölə çıxmır, hər kəs özünü qoruyur, sağlamlığını qoruyur. Çox yaxşı. Biraz çətindir, biraz çətindir. Əlbəttə ki... Bəl Johnson... Johnson yaman deyirdi ki, heç bir şey olmaz, heç bir şey olmaz. Axırda nə oldu? Reanimasiya düşdü. Bu da onun güya cırt qozluğu. Olmaz. Belə şey ilə zarafat eləmək olmaz. Baş nazir, bəli, Johnson. Və nə oldu axırda? Axırda heç nə xəstəxanalıq oldu. İndi xəstəxanada hər kəsə baxdım, dünya liderləri, hər kəs can sağlığı arzulayır ona. Hər kəs onun tez sağalmasını istəyir, dualar edirlər. İnşallah da ki, heç bu xəstəlikdən ölən olmasın. Hər kəs bütün dünyamızın, bəşəriyyətin üzərindən bu qara bulutlar keçsin, geçsin inşallah. Amma iş ondadır ki, indi bizim insanların üzərinə daha çox məsuliyyət düşür. Biz insanlar indi birlikdə buradan sağ-salamat çıxmamız üçün qaydalara əməl etməliyik. Baxıram, piyanonun üzərində spirtiniz də yanındadır, Fərhad bəy. Bəli, bəli, bəli. Piyanonu ifa edəm. Sonra ki, bu da var. Bu da var. Mütləq. Mütləq. Hətta həyətə düşəndə də elə. Mən demək istəyirəm. Bu çətin... Həyətə düşəndə də yəqin bu çətin vəziyyətdə Əlbəttə, əlbəttə. Bu çətin vəziyyətdə mən ancaq və ancaq həkimlər
məni narahat edir. Və bizim əskərlərimiz. Bir əskərlərimiz bizi qorurlar. Və həkimlər bizi xilas edirlər. Onlar səhərdən axşamacan işləyirlər. Sərhəddə bizim əskərlərimiz, həstəxanada bizim həkimlərimiz. Bəs onlar neynəsinlər? Onlar sutqa ilə işlədilər. Siz oturursunuz evdə, rahat şəraitdə. Bu, böyük bir problem deyil. Bəs onlar neynəsinlər? Siz onlardan fikirləşin. Doğrudur. Mən onlara can sağlığı arzulayıram. Bütün əskərlərimizə, zabitlərimizə, həkimlərimizə sizə can sağlığı, təşəkkür edirik. Çox sağ olun. Fərhad bəy, sizdən başqa evdə kim var? Kim var sizdən başqa evdə? Məndə ancaq bir dənə qarolçu, mən bağda qalıram, bir dənə qarolçu və səlam, o gedir, neysə alır, ərzaq və yemək özü də pişirir mənim üçün. Və səlam, biz ikimiz. Gün nə işlərlə məşğulsunuz? Heç kim gəlmir. Heç kim gəlmir. Darıxmırsınız tək? Nə işlər? Bir dənə bizim üçün ifa edin. Fərhad bəy, bir dənə bizim üçün ifa edin izləyicilər. Dənizi ifa edəsiniz, sizə aid, bəlkə onu ifa edəsiniz. Dənizdir də. Aoo, dəhşət. Bəs dənizi çalırdım. Hə, davam edək onda, davam edək. Alqışlıya xahiş edirəm. Bravo Fərhad bəy. Çox bugünlərdə inanın mənə ki, sizin kimi ziyalılarımız, sizin kimi böyük sənətkarlarımızı dinləmək, hətta bax bu ifa var, bugün bizə hava və su kimi lazımdır. O xoş üzünüzü, nurani sifətinizi görmək, nə yaxşı ki, sizin kimi insanlar var, nə yaxşı ki, sizin kimi insanlarla bir dövrdə yaşamaq bizlərə nəsib olubdur. Mən sizlərlə qürur duyuram, fəxr edirəm. Lütfən özünüzü qoruyun. Lütfən qoruyun, sizə Allahdan can sağlığı arzulayıram və siz də tamaşaçılarımıza son nəsə sözünüz varsa bununla da bitirəcəyik danışığımızı. Nəsə sözünüz varsa buyurun. Ancaq can sağlığı, bir az dözün. Biz qalib olarıq, inanırım buna. Can sağlığı. Çox sağ olun, təşəkkür edirik. Öpürük sizi. Bizim dəyərli ziyalımız, dəyərli sənətkarımız Fərhad bəy Bədəlbəyli idi bizimlə görüşdə, sizinlə görüşdə və sizə də sözlərini dedi. Ümid edirəm ki, bu günlər arxada qalacaq və biz xatırlayacaq bu günləri, 2020-ci ili qarşılaşdığımızı və necə qələbə ilə çıxdığımızı, amma bu gündə mütləq xatırlayacaq. Çünki keçmişi unudanın gələcəyi olmur. Deyibdilər. İndi reklamlara ayrılırıq, amma çox gözəl, maraqlı bir efir olacaqdı, bağlantılarımız olacaqdı. Ona görə kanalı dəyişməyin. İllər əvvəl ata oğlunu Azərbaycana qaçırtdı. O evdə bir dəfə yangın çıxıbdı. Əgər o uşaq o evdə yangında olsaydı, bugün Alixan yox idi.
Marina sen axtarır ama geldi ve övladına kavuştu. O görüşten sonra Marina ve oğlu Elihan hardadılar. Az sonra sen axtarıram da. Burada mən qeyd edeyim ki, bilirsiniz ki, Fərhad Bədəlibəylinin kızı ve kürəkəni Amerika'dan dönerken karantina alınmışdılar. Onlar da yaxşıdır, artık 14 günlük karantindən sonra çıxıbdılar. Yani hiçbir şey yoktu, şükür. Şükür Allah bütün insanlarımızı salamat eləsin, sağ salamat olsunlar, heç xəstələnən olmasın. Özümüzü qoruyaq, əziz tamaşaçılar. Biraz sonra çox maraqlı bağlantılar olacaq və bir məlumatı da deyim ki, hər dəfə biz bir neçə ailənin qapısını döyürük. Bilirsiniz, efir gedə-gedə bizə müraciət edən ailələrin qapısı döyülür. Ona görə siz də oturun, diqqətlə baxın. Bir də baxdınız ki, xoş qədəm sizlə danışa-danışa oturub xoş qədəmə baxdığınız anda qapınız çalındı. Döyüldü qapı. Kim var orada? Sən axtarıramın əməkdaşları və sizə yardım gətiriblər. Yardım üçün bizə müraciət edənlər. Gözünüz bizdə olsun. Biraz sonra bağlantılarımız olacaktı ve dünən de böyle bir an dayanmadık. Sağ olsun emektaşlarımız, çalışırlar. Elimizden gelen edirik. Bu günler dediğim kimi arkada kalacaktı. Bu günleri biz hatırlayacağız. Nece galip geldiğimiz o günlerin anılarını izleyeceğiz. Ve bu günlerde yardım edeceğimiz, imkanı olmayan, mecburiyet karşısında bizlere yazan insanlar da bugünü hatırlayacak ve yaxşı insanları unutmayacaktılar. Bunu hiç unutmayın ve bizim yoldaşım rahmete gidip 17 yıllar. Oğlumla bu evde yaşayıram. Haradasa 20 yıldır burada yaşayıram. İndi də qurban xəstəyəm, böyrək casılan azığım cadım var. Ona görə iş qüvvəm yoxdur. Allah sizi Xəzər TV-nin böyüklərin var eləsin. Bizi sahib sizi göndəribsə, sizin də canın ayağınız var olsun. Neyse ihtiyacınız olsa bize müraciət edə bilərsiniz.
Davam edirik, dayanmayacağıq. Biraz sonra da dediğim kimi kapısını döyəcək bizim əməkdaşlarımız, canlı canlı izləyəcəksiniz bizə müraciət edən insanların. Amma dünən mənim qəlbimi yaralayan bu atamız, kimsəsiz, oğlu dünyasını dəyişib, həyat yoldaşı 2014-cü ildə ölüb. Açığı dünənləri sağ olsun Nazpəri xanım, o plovu göndərdi. Mən gecə götürə bilərdim, amma baxdım ki, plov çox yağlıdır. Düşündüm ki, yaşlı insan olmaz. Birdən problem olar, ona görə aparmadım ora. Amma bu gecə öz əllərimlə onun üçün yemək pişirdim. Verişdən çıxıb aparacağım. Çünki sabah vaxtım olmadı, sözün açığı. O qədər gərgin bir iş qrafiki ilə işləyirik ki, yəni gərgin bir qrafiklə işləyirik. Ona görə bugün o babanın qapısına gedəcəm, ona öz əllərimlə bişirdiyim gecə yatmamışam. Bəri başdan deyə bilərəm, onun üçün hazırladığım yeməkləri aparacağım. Onun o kartof soymasını heç unutmuram. Qəflətən qapını döydüm, girdim içəri, baxdım, özünə yemək hazırlayır. Bax. Bunun qəddini əydi. Durlara söylədim, qızlar da qandı. İndi belə həyat belədir. O da bir şan şöhrətdir. Bir də mədir, dördüş özü bıraxmıram. Əlaqsız indi. Sağ olsun, prezidentin çıxışlarına qulaq asıram. Ana dilində heç bir prezident mən ağzından eşitməmişəm. Başladı 6 yaşım var. Bir kəlmə söz dedi ki, ay rüşvət alanlar, hökumətdən qorxmursunuz. Hiç olmasa Allahdan qorxmur. Gönlə sadə dinlən insanları tapışır. Çox sağ olsun. Sizi mən gözləmirdim Allah haqqı. Allah sizə kömək olsun. Allah sizə can sağlığı. Çox sağ olun. Mən öz şeirlərimdə də çox vaxt sizin verilişlərdən elə məqamlar olur ki, orada müəyyən bir qafiyə götürüb yaza bilirəm. O ki, haradansa gedib kimləri tapırsınız, o böyük zəhmətdir. Mən gedirəm, Allah ömür versin. Qoyun qutarsın bu bəla işimizdən. Bir-birimizə yardım edək bu günlərdə. Düzdür. Heç nə deməyəcəyim. Heç nə deməyəcəyəm. Biraz sonra yenə də bağlantımız olacaqdır. Hazırıqsa hansınısa bağlaya bilərik. Amerikaya, Fransaya, Londona bağlanacaq əziz tamaşaçılar. Və bir məşhur müğənni artıq tibbi maskalar hazırlayır. O müğənni ilə bağlantı olacaqdır. Ona görə kanalı dəyişməyin. Bizə baxın. Var mı bağlantıda kimsə? İtkinlərimizi yenə də biz xatırlayaq. Cəmaləddin axtarılır, əziz tamaşaçılar. Diqqətlə baxaq. Aslanov Cəmaləddin, Zöhrəboğlu, tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar. Yanvar ayının 28-dən yoxa çıxıb. Abbasov Ziyad axtarılır, mart ayının 23-ünə. İntihar edəcəm deyə yazıb, kağız qoyub gedib, amma bu ana qədər heç bir xəbər yoxdur. Elvira xanım Fransadan bağlanıb, hal-hazırda. Görək Fransada vəziyyət necədir. Elvira xanım, xoş gördük. Nə işıqlısınız, günəş çıxıb deyəsən Fransada. Sizin səsini çox... Eşidirsiniz mi mənə? Elvira xanım, necəsiniz? Yaxşı, çox sağ olun, xoş qədəm xanım. Fransadasınız, hansı şəhərdəsiniz? Fransanın Toulouse şəhərindənik. Necədir vəziyyət orada? Mən sizin səsinizi çox zəif eşidirəm. Mənim səsimi çox zəif eşidirsiniz. İndi necə? Siz öz telefonunuza bir baxın. Bizdə normaldır. Telefonunuza baxın. Düzəldir. Xoş qədəm xoqlusun. Çox gözəl. Orada vəziyyət necədir, Elvira xanım? Burada vəziyyət demək olar ki, biz hər şey icazə ilə çıxırıq çölə. Yəni,
Çox-çox vəziyyət, çox dəhşət dərəcədə yəni, acınacaqlıdır. Hər dəfə çıxdıqda forum şəklində kağızlar var, onları doldururuq, çıxırıq və hara getdiyimiz barədə onları yazırıq, ancaq belə barədə çıxırıq. Orada təksiz, yoxsa uşaq, ailə bərabər yaşayırsınız? Yox, ancaq biz ailəlik çəkdik burada. Şölə də çıxanda yalnız ailə, yəni ailə nə yox, yalnız bir nəfər, evdən bir nəfər çıxa bilər. Yəni, iki nəfər icazə verilmir. Belə dəyətdə durub ailəcə gedib marketdə alış-veriş eləmək olmaz. Ya siz gedirsiniz, ya həyat yoldaşınız. Xeyr, xeyr, olmaz. İcazə verilmir. Bu həyat yoldaşınız harada? İcazə verilmir. Əgər ailə çıxar. Həyat yoldaşınız yalnız. Həyat yoldaşım evdə. Deyəsən, bəli, bəli, yanındadır. Efir sevmir, deyəsən. Kamera sevmir. Uşaqlar yəni o uşaqlarla evdədir, yəni evdəyik. Heç ümumiyyətlə bu qədər evdə oturduğunuz günlər olubdu Fransada? Ki, yəni bu qədər evdə vaxt keçirəsiniz bir yerdə? Yox, heç vaxtı bu qədər vaxt keçirməyimiz heç vaxtı olmayıbdır. Neçə ildə ailəlisiniz? Elvira xanım, neçə ildə ailəlisiniz? 10 ildir burada. 10 ildən artıqdır, 10 ildir artıq buradayıq. Həyat yoldaşınız Azərbaycanlıdır. Bəli, Azərbaycanlıdır. Həyat yoldaşım Azərbaycanlıdır. Elvira xanım, yəni heç bir-birinizin üzün görmürdünüz. İndi karantindir deyə bir-birinizin üzün görürsünüz də. Belə başa düşdüm, hə? daha çox vaxtımızı daha çox yəni, keçirdirik. Bütün günü demək ki, evdə oluruq. Doğrudan da bizim üçün çox bir çətin bir dövrdür. Bilirsiniz ki, bu, necə deyim, koronavirus. Rusya dünyanı yəni əhatə edir, tək biz deyilik. Biz tək Fransa deyil, bütün dünya bu üzrədir. Sadəcə olaraq dözmək lazımdır, səbr etmək lazımdır. Elvira xanım, siz digər azərbaycanlılarla əlaqələriniz varmı? Onların arasında bu virusa yoluxan? Ancaq telefon vasitəsilə əlaqələr qururuq. Telefon vasitəsilə əlaqələr qururuq burada azərbaycanlılarla. Yəni ancaq telefon vasitəsilə danışırıq. Yəni heç kim bir-birinin evinə də getmir. Yəni çünki hamının evində uşaq var, hamı yəni evdəki uşağından da qorxur. Mən siz uşaqlarla həyat yoldaşınızla birlikdə bir görə bilərəmmi sizi? Onları da dəvət eləyə bilərsiniz ki, onları da görüm. Bir dəqiqə. Belə olmaz da, düz deyir. Bütün ailəcə gəlsinlər, görüm orada neynirlər, necədir vəziyyət. Çünki bilirsiniz də, yəni bu Çindəki qapıları açıb dedilər ki, çıxın çölə, hamı qaçdı məhkəməyə. Bütün ailələrdə bu dəqiqə boşananların sayı sürətlə artır. Bu evdə qalmağın indi axırı inşallah yaxşı qurtarar. Belə deyək də, Sərxan, nə deyirsən, ay Sərxan? Çölə gedəndə danışırlar ki, çox gedirsən, evdə oturmuşsan. İndi evdə otursan, məcburən daha heç nə deyə bilmirlər axı, niyə gedirsən. Bir də ki, biri var ki, günün bir 8 saatini, 10 saatini bir yerdə keçirdəsən, bir də var 24 saatini. Vay, necə gözəldilər, maşallah. Siz də Fransada 3 uşaq cəmat, burada 1 uşaqla. 3 deyir. 4 uşaq. Elvira xanım, bir-bir çıxacaqlar. Kim varsa hamısını birdən çıxıb görək. Görək, neçə uşaq var orada. Maşallah. Bunlar hamısı Fransada. 4-dür. Elvira xanım, bunlar hamısı Fransada doğulub. İkisi Fransada doğulub, ikisi Azərbaycanda. Çünki bunlar əkizdilər, qızlar əkiz. Maşallah, maşallah. Deməyin ki, doktora Aytən Səfərova idi. İkisi Fransada. Elvira xanım, maşallah sizə, maşallah. Allah sizin balalarınızı qorusun, sizi qorusun ki, onları böyüdəsiniz. Qucağınızdakı qız da eynən mənə oxşuyur. Mən onu da bütün uşaqlarınızı sevdim, onu xüsusi sevdim. Adı nədir onun? Adı nədir? Adı Səfiyyə. Səfiyyə, qızları da təqdim edin. Ayşə, Aylin, Nursait, gəl bura, gəl Nursait, oğlum gəl. Gəlmir də, o gəl. Nursait. Gör də, mən nə çəkəcəm, mənim də oğlanlarım belə olacaq. Onlar qaçırlar ünsiyyətdən oğlanlar, amma qızlara bax, maşallah. Qızlarla danışın da, Ayşən, burada Azərbaycanda kimin var? Salamla onları. Azərbaycanda kimin var? Kimə, baba, nənə, haradadır? Azərbaycanda salam, kimə salam edirsən? Danış, özün danış. Deyin, Azərbaycana salam verirəm, nənəmə, babama. Azərbaycana salam verirəm, nənəmə. Darıxmısan onlar üçün? Qohumlarıma.
Darıxmısan, Ayşen, darıxmısan baba nənə üçün? Onlar da yəqin, Elvira, yəqin ki, onlar da narahatdılar burada. İndi sizin üçün çox narahatdılar, amma... Çox narahatdılar. Yəni, ailələrimiz, qohumlarımız da bilirlər ki, Bakıdadılar. Yəni, hər gün onlarla əlaqə saxlayırıq. Çox, yəni, çox, həqiqi və yanında vəziyyət çox yəni, gərgindir. Çox narahatdılar. Kişi evdə yemək filan pişirə bilir mi? Evdə kişi yemək zat pişirir, daha evdə qalmışsınız da. 4 dənə uşaq, maşallah. Ya biz de maşallah hər şeyi özüm edir. Biz de işler işləyirəm də, yəni çatdırıram evdə uşaqla, yəni Allah bu, çatdırır. Bu günlərdə heç olmasa vəziyyətdən soy istifadə elə, qoy kişi də yemək pişsin də. Neçə ilin acığını çıx ondan, 10 ilin acığını çıx. Neyse, Elvira Hanım. İnşallah, inşallah. İnşallah çıxacaqdı dedi. Dedi, inşallah deməli çıxacaqdı, acığı çıxacaq. Özünüzə yaxşı baxın. Uşaqları qoruyun. Təşəkkür edirəm. Sizi çox sevirik. Buradan bizi Fransada izləyən, ümumiyyətlə bütün dünyada izləyən Azərbaycanlılarımızı da salamlayırıq. Onlara da deyirik, özünüzü qoruyun. Görüşmək ümidiylə. İnşallah Fransaya gəlmək bizə nəsib olar. Gözəl Səfiyyəni mən qucaqlayıb öpərəm. Yəni, indi... İnşallah, inşallah. Nə edək? Qızınız yoxdursa, o qızlara baxıb mən yalnız sevinə bilərəm. Əslində, Bakıya səfərimiz var idi. Aha. Əslində, Bakıya səfərimiz var idi. Yəni, biletlər alınmışdı, sadəcə olaraq bu yıl sonra bağlı hamısı atminit olundu. Yəni, hamısı artıq bu il çətin yəqin ki, gələk. İnşallah, gələcəyə gələrik. İnşallah. 2021-də Səfiyyə... Öpürəm səni. İnşallah. Hələlik, sağ olun. Sağ ol, Səfiyyə. Bizim indi hal-hazırda böyük yazıçımız Anar telefon xəttindədir. Bizim böyük yazıçımız bu cür, deməli, xalq yazıçısı, böyük, dəyərli bir insan sizlərə öz sözünü deyəcəkdir, Anar Rzayev. Anar bəy, xoş gördük sizi. Necəsiniz? Sağ olun. Hamı necə mən də elə? Hə, valla. Hamımız nə gündə isə. Əslində, bu sualı insan verəndə də belə qar ki, nə deyəcəkdir qarşındakı insan? Amma indi belə deyək, etik qaydalara görə o sualı biz veririk ki, necəsiniz? İnşallah ki, yaxşısınız. Fərhad bəy, Fərhad Bədəlbəyli Bağdaydı. Siz haradasınız? Bağda yoxsa şəhərdə? Yox, mən Bakıdayım, evimdəyəm, mənzilindəyəm. Buradan heç ara çıxmıram. Aha, ya təksiniz yoxsa ailədə? Yoldaşımla bir yerdə, ikimiz bir yerdəyik. Bir yerdəsiz, onu da salamlayırıq buradan. Özünüzü necə qoruyursunuz, Anar bəy? Necə qoruyursunuz özünüzü? Qoruyuram ki, çıxmıram, evdən çıxmıram. Evdə oturmuşam, heç kəsə bizə gəlmir, icazə də vermirəm gəlməyə. Oturmuşuq, mən işləyirəm burada, indi bir fürsət düşüb əlimə. Arxivimi səliqəyə salıram, başqa işlərlə məşğul oluram. Bir sözlə belə də, indi ayrı hamı necə mən deyilə. Yəni, əslində, deyirsiniz ki, elə bir fürsət idi ki, dostlarla, tanışlarla görüşmədən öz belə deyək, yarımçıq qalan işlərimizi tamamlamaq üçün də bir fürsətdir. Mən belə başa düşdüm. Elə siz mənim əvəzimə cavab verdiniz də bu suala. Nə demək istəyirsiniz bizim tamaşaçılarımıza, Anar bəy? Tamaşaçılara demək istəyirəm ki, bu bir bəladır. Bütün dünyanın dükkar olduğu bir bəladır. Və bəzən bəla insanları birləşdirir. Tək insanları yox, xalqları da, dövlətləri də birləşdirir. Çünki, məsələn, 2-ci dünya müharibəsi də Alman faşizminə qarşı Amerika ilə SSR-i və İngiltərə kimi müxtəlif ideologiya mənsub olan ölkələr birləşdilər. İndi bu bəlaya qarşıda Çindən Amerikaya qədər, Rusiyadan Avropaya qədər, Afrikaya qədər bütün ölkələr birləşməlidirlər. Aralarında nə gərginlik, nə narazılıq olubsa hamısı bir qırağa qoyub ümumi düşmanla mübarizə aparmalılar və qalib gəlməlidirlər. Eləcə də ayrı-ayrı insanlar bu günlər gərək bu bəlaya çox məsuliyyətlə yanaşsınlar. Buna belə barmaq arası baxmasınlar. Əgər dövlət, hökumət, ölkə rəhbəri dönə-dönə deyirsə, evdə oturmaq, buna qirayət eləmək lazımdır. Evdə də insan özünə hər cür məşğuliyyət tapa bilər.
kitap okuya bilər, televiziya baxa bilər, internete girə bilər, telefonla danışa bilər. Ən azı öz-özü ilə qalıb, öz həyatı haqqında, öz taliyyə haqqında, dünya haqqında fikirlərə dala bilər. Yəni, daxili məzmunu olan insan heç vaxt evdə qalmaqdan darıxmamalıdır. Evdə qala-qala çox işlər görmək olar və çox şeylər haqqında düşünmək olar. Mən də məsləhət görürəm ki, bir aqsaqqal kimi cavanlara da, qocalara da bu tövsiyə riayət eləsinlər, evdə otursunlar, evdə özlərinə bir məşğuliyyət tapsınlar, vaxtlarını boş keçirtməsinlər. Anar bəy, çox təşəkkür edirik bu dəyərli məsləhətiniz üçün. Bir şey də soruşum ki, yəni biz bəlkə də elə siz də hamımız yəni sevdiklərimizdən uzaqdayıq, özümüzü qorumaq üçün belə deyək də bir çoxları ilə görüşmürük, hətta nəvələrlə, mən indi bilmirəm sizin onlarla görüşünüz yəqin ki yoxdur. Xanımla ikiniz də çəkilmisiniz evə. Heç kəsi də evə buraxmırsınız. Elə mi? Mən biraz öncə sizə. Elə mi? Amma mən telefonla hər gün demək ki, evladlarımla, oğlumla, qızımla, nəvələrimlə, bacılarımla və yaxın dostlarımla danışıram. Hər gün demək olar ki, telefonla qəzi saxlayıram. Yəni, hamıdan xəbərim var. Yəni, mənə yaxın olan adamlar, əziz olan adamlar, hamısından xəbərim var. Onların da bizdən xəbərim var. Yəni, evə getmədən də, görüşmədən də telefonla indi elə bir əsrdə, elə bir dönəmdə yaşayırıq. Görürsünüz, bax, biz interneti, mən də şəxsən internetə girmirəm və interneti müəyyən dərəcədə narazıyam. Çünki internetə çox məsuliyyətsiz adamlar girirlər və o məsuliyyətsizlərdən istifadə edib, böhtan atırlar, yalan danışırlar. Amma internetin böyük bir insanlıq qarşısında xidməti odur ki, bax, belə hallarda insan virtual dünyada da yaşaya bilir. Yəni, internet vasitəsilə ali məktəblər, orta məktəblər də dərs fəaliyyətinə davam edə bilər. Siyasətçilər də evdə oturub siyasi məsələləri həll edə bilərlər. Yəni, bu cəhətdən internetin bax, belə böyük bir xidməti var. Bu, əgər internet olmayan bir vaxtda belə bir bəla gəlsəydi insanlar varsa, daha çətin olardı mənə gəlir. Bəli. Mən çox təşəkkür edirəm Anar bəy sizə. Özünüzü qoruyun. Allah sizə can sağlığı versin. Xanımınızı buradan salamlayıram. Bizim anonsumuz var, anonsa girək. İllər əvvəl ata oğlunu Azərbaycana qaçırtdı. Bu evdə bir dəfə yangın çıxıbdı. Əgər o uşaq o evdə yangında olsaydı, bugün Alixan yox idi. Marina sən axtarır ama gəldi və övladına qovuşdu. O görüşdən sonra Marina və oğlu Alixan hardadılar? Az sonra sən axtarıram da. Qonaqlarımız olacaqdı bizim. Biraz öncə siz bizim dəyərli yazıçımız, xalq yazıçısı Anar Rzayevin məsləhətlərini, bizə müraciətini eşitdiniz əziz tamaşaçılar. Bağlantılarımız olacaq və biraz sonra kimin qapısında bizə müraciət edən, kimin qapısını bizim əməkdaşlarımız döyəcəkdir və məşhur bir müğənni bizim bağlantımızda olacaqdı o cümlədən Doğuş bəy. Görək mətbəxtdə neyini indi? İndi artıq konsertlər yox, heç bir şey yox. Oturubdular evdə. Doğuş bəy ilk dəfə mətbəxtdən bizimlə, deməli, mətbəxtdən ilk dəfə mətbəxtdə olmayan adam Türkiyədə bizim yanımızda yox. Təkdir, əlbəttə ki, mətbəxtdə özü-özünün belə də yeməklərini hazırlamalıdır. Ona görə mətbəxtdən bağlantımız olacaqdır onunla. Bir sujeti istəyirəm biz izləyək. Deməli, öncə bilmək istəyirəm ki, siz tamaşaçılardan xahiş edirəm ki, bu taleyini xatırlayan kim varsa yazsınlar bizə və izləyək. Əziz tamaşaçılar, Daşkənddəyik və Daşkənddə bir məktubun izi ilə gəlmişik. Balayan Viktoriya yazırdı sən axtarama. Yazırdı ki, 1973-cü ildə 28 fevralda Azərbaycanda dünyaya gəlmişəm Azərbaycanlı ailəsində. 4 aylıq olduğum zaman erməni ailəsi tərəfindən övladlığa götürülmüşəm. Bugün Viktoriya öz doğma valideynlərini axtarır.
Ve onun seni axtarıma yazdığı bu mektubun iziyle biz buradayız. Bilmirəm ki, yazdığım məktubun izi ilə bura gəldiniz. Bugün çox yaxşı həyat yoldaşına, mükəmməl övladlara sahibəm. Həyat yoldaşım Azərbaycanlıdır, bir-birimizi çox sevirik. Amma bütün bunlara baxmayaraq həmişə özümü bədbəxt, yalnız hesab etmişəm. Çünki mən kimliyimi bilmirəm. Baxın övladlarıma, belki de onları görənlər məni qınayacaqlar ki, axı sən tək deyilsən, sənin bu cür övladların var, səni atan valideynlərə ehtiyacın var mı? Bəli, var. Məhz ona görə də sizinlə keçmişə qayıtmaq istəyirəm. O keçmişə ki, o mənə həm sevinç bəxş edib, həm də kədər. Ömrüm boyu o kədərlə, istirabla yaşamaq istəmirəm. Baxın bu məhəlliyə. Burada mənim uşaqlığım keçib. 4 aylıq olanda valideynlərim məni övladlığa götürüb bura, Özbəkistana, Daşkəndə gətirib. Mən 28 fevral 1973-cü ildə Bakıda anadan olmuşam. Övladlığa götürüldüyüm ailənin doğma övladı olduğumu düşünürdüm. 1987-ci ilə kimi. Bir gün çox pis xəstələnmişdim. Nənəm məni xəstəxanaya apardı. O həkimlə söhbət edərkən mən haqqımda yazılan məlumatlara baxırdım. Gördüklərim dəhşət idi. Mənim Bakıda dünyaya gəldiyim qeyd olunmuşdu. Halbuki o günə qədər mən Özbəkistanda doğulduğumu düşünürdüm. Çünki bütün sənədlərdə belə qeyd olunurdu. Nənəmi gözləmədən evə qaçdım. Özümdə deyildim, qışqırırdım, üsyan edirdim. Əşyalarımı götürüb Faya xalagilə getdim. O məni sakitləşdirdi. Anam xərçəng xəstəliyindən dünyasını dəyişdi. Mən artıq orta məktəbi bitirmişdim. Qeyd edim ki, xəstəxanada baş verən o hadisədən sonra mən bir daha o söhbəti açıb anamın kimliyi ilə bağlı nəsə soruşmağa cəhd etmədim. Bugün də mən Şuşanı, Xankəndini, Ağdamı, Kəlbəcəri xatırlayarkən göz yaşlarımı saxlaya bilmirəm. Valideynlərimin Azərbaycanlı olduğunu biləndən sonra anladım ki, məni o torpağa çəkən də, Azərbaycan musiqisini sevdirən də damarlarımdan axan qan imiş. 2000-ci ildə doğma anamı tapmaq istədim. Nənəmdən məni dünyaya gətirən qadının kim olduğunu soruşdum. Dedi ki, anan səni dünyaya gətirərkən gənc qız olub, tələbə olub. Nənəmdən onun adını, soyadını soruşanda nənəm soyadının Menkumova olduğunu dedi. Dediyinə görə anam erməni qızıymış. Məcbur olub Zdiminyaya məktub yazdım. Oradan da kömək edən olmadı. Rostovda yaşayan xalamın yanına getdim. Və o zaman əsl həqiqəti öyrəndim. Sən demə, məni övladlığa götürən qadın, yəni ögey anam mənim Azərbaycanlı qız olduğumu bütün ailəsindən, nəslindən gizlədib. Bircə bacısı, yəni xalam əsl həqiqəti bilib. Xalamın dediyinə görə anam ona görə gizlədib ki, valideynləri mənim Azərbaycanlı olduğumu bilsəydilər, etiraz edərdilər. Buna görə də anam ölən günə qədər bu sirri hamıdan gizlədib. Və hər kəs elə bilirdi ki, məni erməni qızı dünyaya gətirib. Daha sonra mən xalamın verdiyi məlumatlara əsaslanaraq axtarışa başladım. Bəzi məlumatlar əldə etdim. Məlum oldu ki, mən bir saylı körpə uşaq evində doğulmuşam. Əsl adım Zəhra, soyadım Abdullayev olub. Bu məlumatlardan başqa heç nə əldə edə bilmədim. Sonunda sizə müraciət etdim. Mən keçmişimi bilmək istəyirəm. Bu mənim haqqımdır. 10 il öncə bu evi satmışıq. Sağ olsun bu insanlar ki, hərdən icazə verirlər mən gəlib bu həyətdə keçmişimi xatırlayım. Hər dəfə bu tut ağacının yanında dayanarkən atamı xatırlayıram. Onun hər gün bu tut ağacına su verərkən dodaqlarının altında zümzüm etdiyi o Azərbaycan mahnılarını xatırlayıram. Tut ağacım, tut ağacım, aman yerin, güman yerin, xatirələr qanadında yaşatdığım pənah yerin. Tut ağacım, tut ağacım, sirri sözüm anam yerim.
ağacım ucalığım. Deyar uzuma necə çatım. De köksünə necə çarpazaq çəkmişəm. Necə körpə budağını mən əzmişəm. Bir gün şirin xatirələr sonra qıyla. Səni gözləyəcəyimi bilməmişəm. İlahi, bu2014-cü ildə gedən bu süjeti yəqin ki, milyonlarla tamaşaçı xatırlayır. Bu süjetdə danışan Victoria Balayan. Victoria Balayandı. Bir saylı körpələr evindən erməni ailəsi tərəfindən övladlığa götürülüb Özbəkistana aparılan Victoria Balaya. Xatırlayanlarınız var mı, yox mu? Bilmirəm. Amma indi yəqin ki, siz tamaşaçılar deyirsiniz ki, niyə bu süjeti birdən-birə xoş gedən yayınladı? Səbəb var. Səbəb var, əziz tamaşaçılar. Sol tərəfimdə əyləşən iki şəxsə baxın. Mən bu süjeti çəkməyə gedərkən bu talinin izi ilə Özbəkistanda çox uzun bir axtarışımız oldu. Çətin axtarışlardan biri idi odur. Çünki arxivlərdən bütün sənədləri onu götürən erməni ailəsi yaxın bir qohumu vəzifədə işləyirmiş deyə bütün sənədlər məhv edilmişdi. Mən onu xatırlayıram. Biz onu çox əziyyətlə tapdıq anasını. Amma illər sonra bir məktub da gəldi bizə. 2019-cu ilin sonlarında və dəhşət. O məktubu yazan da bu xanım idi. Ruminə xanım. Victoria ilə Ruminə xanımı nə bağlayır? İndi Xəzər xəbərə ayrılır. Əvvəl ata oğlunu Azərbaycana qaçırtdı. O evdə bir dəfə yangın çıxıbdı. Əgər o uşaq o evdə yangında olsaydı, bugün Alixan yox idi. Marina səni axtarır ama gəldi və övladına qovuşdu. O görüşdən sonra Marina və oğlu Alixan hardadılar? Az sonra səni axtarıram da. Biraz sonra mən dönəcəm Victoria Balayan və bu ailəni bağlayan nədir? İllər öncə Victoria Balayanın anasını tapdıq, görüşdürdük. Azərbaycanlı bir qadın idi. Daha sonra nə baş verdi və bu ailə ilə Victoria'nı bir-birinə bağlayan, sadəcə onu deyim ki, bu dəhşətdir. Amma indi məlumat vermək istəyirəm sizə. Biraz öncə ilə mən operativ qərargahın məlumatını oxudum. Və çox üzücü bir xəbərdir, çünki hər gün əgər bu artışa doğru gedirsə, bu yaxşı heç də hal deyil.
Artıq deməli operativ qərargahın məlumatına görə Azərbaycanda 105 nəfər koronavirusa yoluxubdu. Yəni 105 nəfər. Dünən səhv eləmirəmsə 73 və ya 74 idi. Bugün 105 nəfərdir. Əziz izləyicilərimiz, evdə oturanlar, bizə baxanlar, nəzərə alın ki, biz həqiqətən də özümüzü qorumalıyıq. Nəzərə alın ki, çölə çıxmaq ölüm deməkdir. Yəni, bu qədər ciddi qaydalar. Yəni, mən çox... Nəzərə almaq lazımdır ki, əgər bir insan sənə yaxınlaşıb belə salam eləyək eləyirsə, demək o adam səni indiki zamanda sevmir. Sevməyən adam mənə yaxınlaşsın. Əgər sevən adam, hörmət eləyən adam yaxınlaşmasın. Yəni, bu qədər basit, yəni, olmaz. 105 nəfər yeni koronavirus infeksiyasına yoluxub, 19 nəfər müalicə olunaraq sağalıb, evə buraxılıbdı. Yəni, bu hazırki dövrdə bizim 822 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilibdir. Özünüzü qoruyun. Sadəcə onu deyirəm sizə. Bax, biraz öncə Fərhad Bədəlbəyli bağlandı. Anar Rzayevin çıxışlarını eşitdiniz. Lütfən, çətindir. Asandır evdə qal demək. Amma yoluxanların sayının az olması üçün İtaliyada, Fransada, Amerikadakılar, Amerikada bax bu baş verənlər bizdə baş verməməsi üçün evimizdə qalmalıyıq və İndi elə Amerikaya bağlanacağıq. Əgər mümkündürsə Amerikaya bağlanaq. Yəni nəzərə o bağlanmayana qədər mən bir şey qeyd edeyim ki, nəzərə almaq lazımdır ki, bu səbəbli evdə qalmaqdır. Yəni biz pandemiya ilə mübarizə aparırıq və bundan bütün dünya əziyyət çəkir. İndi adaptasiya dövrü keçib. Əsas qalır ki, evdə olduğu müddətdə faydalı o zamandan istifadə etmək. Bugün internet resursları, digər resurslar imkan verir ki, biz evdə qala bilək və qaydalara riayət edək. Bir də nəzərə alaq ki, bunlar daxili yoluxmalardır, yəni bu daxildən olanlardır. Deməli, biz hələ də özümüzü yetəri qədər qorumuruq. Və nəzərə almaq lazımdır ki, bunun qabağını almaq üçün və tez bir zamanda biz buradan qurtulmaq istəyiriksə bu bəladan verilən qaydalara riayət eləməliyik və evdə olduğumuz müddətdə biz həm özümüzü qoruyuruq, həm cəmiyyətimizi, həm də dünyamızı xilas etmiş oluruq. Yəni, ona görə də hər bir insanla nə qədər çətin olsa da biz hər birimiz xahiş edirik, bu günlərdə özünüzü qoruyun. İmmunitetinizi güclü tutun. Zaman-zaman biz doktorları çağırırıq bura. Zaman-zaman doktorların belə deyək, məsləhətlərini eşidirsiniz. Hətta mən öz şəxsi Instagram səhifəmdə belə onları bəzən o həkimləri bağlayıram. Onların televiziyadan əlavə öz şəxsi, Xoşqədəm Baxşəliyevanın şəxsi Instagram səhifəsində belə məlumat verməyə sizə çalışırıq. İmmunitetinizi güclü tutun, özünüzü qoruyun. Nəsə demək istəyirsiniz Zahitən xanım? Bəli, demək istəyirəm. Yəni, boşuna evdə oturmamışıq. Bu şəkildə də nəzərə alsınlar ki, xəstəxanalar dolduqdan sonra yoluxanları xəstəxanalara da artıq yer olmayacaq. Ona görə olabildiği qədər yoluxmamaya və yoluxdurmamaya çalışmamız lazımdır. Bunu ciddiyə almamız lazımdır. Yoluxdurduğumuz zaman və ya yoluxduğumuz zaman yaxınlarımızı da yoluxdura bilirik. Bəlkə biz asimptomatik keçirdəcəyik. Heç bir bulğu olmayacaq, bizə heç bir şey olmayacaq. Amma evdəki, ətrafımızdakı yaşlı insanların xəstəxanaya yatması gərəkəcək. Bir xəstəxana bir gecədə 100, 200, 300 olursa necə alacaq? Bunları düşünməmiz lazımdır. Xəstəxanalar dolduqdan sonra iplərin ucu qaçacaq, artıq qurtara bilməyəcəyik. Bunlara çox-çox xahiş eləyirəm. Buna diqqət eləsinlər. Həkimlər də bir insandır, personel də bir insandır. Bir yerdən sonra necə kömək edəcəyik? Buna görə evdə oturmuşuq. Evdə oturun deməmizin tək səbəbi özümüzü və yaxınlarımızı qorumaqdır. Çox xahiş edirik, doğrudan evdə oturun. Məsələn, bu üzücü bir durumdur. Bu dəqiqə 24 saat içərisində 100 nəfər yoluxub. 103 nəfər.
kaç nəfər? Bunun da %15-i xəstəxanalıq olarsa, yəni xəstəxanada yenə də baxılacaq, amma alət lazımdır, ağciyər solunum yetməzliyinə girdiyi zaman personel lazımdır. Vüsal doktor bunu məndən daha gözəl açıqlayar. Necə olacaq? Birisini alətdən açıb diğerini mi bağlayacaq? Artıq bu dərəcədə deyirik ki, yəni hətta bəlkə də qorxudaraq deyirik ki, işi ciddiyə alın. Mən hələ də aman bir şey olmaz deyən insanlar tanıyıram. Nəsə demək istəyirdi Vüsal bəy, götürün də mikrofonu. Həqiqətən Aytən xanım, əgər bu durum bu qədər ciddiləşərsə, bugünkü gündə məsələn artıq seçim olaraq insanlara yardım etməyə məcburiyyətinə qalacaq. Həm yer baxımından, həm alət baxımından, həm həkim personal yetənməzliyi baxımından bu insanlara yardım etmək artıq seçim ardına qalacaq. Yəni doğmalarımızın necə bir-birini ayıra bilərik ki, buna yardım edə, öbürünə yardım etmək. Bu yüzden mən də çox rica edirəm, hər kəsən evdə qalaq, özümüzü qoruyaq, həm də ətrafımızı qoruyaq. Teşekkür ederim. Hatta İtalya'da mən karşıma böyle bir haber çıkmıştı ki vəziyyət o qədər ciddi idi ki təsəvvür eləyin ki yaşlı bir insan baxıbdı ki gəncə belə deyək də o aparatı xanımdadır və gənc bir insan var. O öz aparatını çıxarıb deyib ki mən yaşlıyam. Mikrofonu götürün Aytən xanım. Mən yaşlıyam. Qoyun o gənc yaşasın. Mən onsuz da yaşamışam, günümü görmüşəm. Görün necə bir vəziyyət yaranıbdı ki, insan ölümünə razıdır ki, başqa bir gənc yaşasın. Bəli, artıq yaş qrupuna görə. Çünki niyə görə? İstərsəməz IVL aparatlardır. Bunlar ağciyərlər. Bu problem özəlliklə ağciyərə təsir elədiyi üçün alət olmadan tənəffüs alıb vermək çox çətindir. Tənəffüs alıb vermək üçün də alət lazımdır. Alət də sayılı miqdardadır. Yəni hamıya çata bilməz ki. Yəni 1 milyon, 2 milyon xəstələnmiş olsa bu qədər aləti hardan tapıb bağlayacağı bu var. Ona görə də yaşlıdan açıb cavana bağlayırlar İngiltərədə, İspaniyada artıq məcburdular. Bəli, onunca hətta biz deyirik inkişaf etmiş ölkələr, amma görürsünüz o inkişaf etmiş ölkələrdə nələr baş verir. Xəstəxanalarda yer yoxdur, insanlar küçələrdə nə bilim, yəni Allah qorusun. Onun üçün həqiqətən də bu günlərdə əgər deyiblərsə ki, evdə qal, deməli evdə qalmaq lazım və təkcə Azərbaycan evdə qalmayıbdı ki, bütün dünya evdədir. İndi biz İngiltərəyə bağlanırıq, İngiltərədə deməli bizim dəyərli bir azərbaycanlımızın evinə bağlanırıq. Aha, deyəsən yemək süfrəsi arxasındadılar. Araz bəy, yemək süfrəsi arxasında oturubdular. Bu günlərdə bizə yemək göstərmən. Necəsiniz? Yaxşıyıq, amma yemək süfrəsi arxasında... Mətanət xanım, deyirəm bu günlərdə yemək süfrəsi göstərmə bizə. Plova bax, Londonda. Amma bu baxımdan göstərmək olar ki, baxın, Londonda yaşayır, amma Azərbaycan mətbəxini... Bəli. Nahar vaxtıdır, ona görə hazırlaşırdıq yemək yeməyə, bayaqdan gözləyirik. Səbirsizliklə sizi görmək üçün çox darıxmış. Xoş gördük sizi. Necədir vəziyyət orada? Vəziyyət, xoş gələn. Yəni, dünyada necəsə burada da elədir. Amma indi biz pozitiv olmağa çalışırıq və çalışırıq ki, evdə qalaq və bu virusun ömrü azalsın, tezliksə ortalıqdan dağılsın və yəni hər kəs insanlar bir-birinə qənaətlənməsi lazımdır ki, ki bu virus tezliklə dünyadan getsin. Biz də ona çabalayırıq, evdə qalmaqla dəstəkləyirik. Mətanət xanım, yemək yemirdiniz, idmana filan gedirdiniz. İndi özə nahar vaxtı yaxalamışıq bunları. İndi maşallah ki, bu karantin qurtarandan sonra siz deyəsən evdən çölə çıxa bilməyəcəksiniz. Mən belə başa düşürəm ki, qapıdan çölə çıxmaq çətin olacaq. Əslində burada gündə 1-2 saat səhərlər yəni yürüyüş üçün icazə verirlər, hər kəsi parkda görmək mümkündür. Onun o 1-2 saatin xaricində küçədə adam görmək mümkün deyil, çünki virusdan bağlı hamı burada dövlətin qoyduğu qaydalara əməl edir. Biz də buradan bütün soydaşlarımıza səslənirik ki, dövlətimiz çox vaxtında lazımlı tədbirlər gördü. Biz vətəndaşların missiyası bugün evdə qalmalıdır. Yəni, çətinlik müvəqqətidir. Mən inanıram ki, əvvəlki həyatdan da gözəl bir həyat gözləyir bizi qarşıda. Balalarımızın, böyüklərimizin sağlam gələcəyi naminə hamını evdə qalmağa səsləyirəm. Pozitiv olaq, evdə qalaq, heç də pis deyil, daha çox zaman keçiririk öz ailəmizlə, uşağa daha çox vaxt ayıra bilirik.
mütalii etmeye normalde halımız yani vaktimiz olmazdı. İndi daha çoktu vaktimiz. Yani yaxşı tərəfləri də var. Araz bəy evdə tapmaq olmurdu. İndi şükür Allah'a artıq Araz bəy də evdədir. Hətta yemək də yer. Bütün gün orada burada səfərlərdə idi. Ama indi bundan da bunu ona göre pozitif bakmak lazımdı ve bu fırsatdan da istifade etmek lazımdı. Yani bir neçə günden sonra normal hayata döndüğümüz zaman zaten bunu hissedeceğiz tekrardan. O yüzden bu fırsatdan da istifade etmek lazım ve pozitif düşünmek lazım. Bu umidilen ki bu fırsat gelir. Metanet Hanım size zeng gelir. Ne ses gelir? Zeng gelir. Siz kapıdır, konağınız da gelir. Bu nedir? Niye bu? Yok, boş diye. Yani. Burada kargolar boş işleyir. Yani sorun değil. Ha, yani sorun. yani... Araz Bey, Araz Bey bu her gün seferlerde olan adam, indi her gün oturmuşsunuz Metanet Hanım'ın yanında. İndi belə də dava falan yoxdu. Bu Çində bildiniz də cəmaat hamısı boşalmaya başladı. Çox gözəldir, çox gözəldir. Mətana xanım da milli yeməklərdən bişirib, biz də ondan faydalanırıq. Çöldə olduğumuz zaman bu fürsət yəni az denk gəlirdi. Amma indi o yüzden deyirəm ki, yəni, bu fürsətdən istifadə etmək lazım. Bir nəfər alışverişə gedir. Sizdən alışverişə kim gedir? Mətanət xanım yoxsa siz? Elbette. İndi biz normalde online shop, online alırız erzakları ama bazı zamanlar birden az bir şeye ihtiyacı olduğu zaman onu da ben özüm gidip tek başıma alıp ve dönerim. Metanet Hanım, orada imumi vəziyyət ve Azerbaycanlılarımızdan yoluxanlar var mı? Onlarla əlaqələriniz var mı? Əlaqələrimiz var, ancaq telefonla. Şükür Allah, tanıdıqlarımız şərtində virusa yoluxan yoxdur. Ancaq ümumiyyətlə, burada yaşayan insanlar çox pozitivdirlər. Yəni, nə qədər də çətinlik olsa, çox hər şeyə pozitiv yanaşırlar. Və hamı o gözləyir, hamı bilir ki, 2-3 həftə, 1 ay, çox yaxın gündə hamı öz ailəsinə, qohumlarına, dostlarına, yaxınlarına ürəyinə sarıla biləcək günün yaxında olduğunu bilir. Ona görə mən də elə istəyirəm ki, fürsətdən istifadə edib bütün Azərbaycan xalqına, millətinə, hər bir evə, ailəyə ancaq sevinç, sağlam həyat, xoş əhval-ruhiyyə, xoş ovqatda olsunlar. Və biz bir xalq olaraq çox çətinliklər çəkdik. Hər zamanda öz ayaqlarımız üzərində dayanmaq bacarmışıq. Əminəm ki, bu problemdən də daha çıxacaq. Sizə də dərin təşəkkürümü bildirirəm ki, bu qədər gərgin, ağır dönəmə rəğmən, yenə də iş başındasınız, yenə də əlinizdən gələn ən mükəmməlini edirsiniz xalqımız üçün. İzləyirik sizi, öpürük, problem bitsin, sizi ailənizlə burada gözləyirik, inşallah. Ay, inşallah. Mənim sevdiyim İngiltərə, sevdiyim Oxforda gəlmək mənə yenidən nəsib olar. İnşallah Mətanət xanım İnşallah sizi... İnşallah hoş geldiniz. Sizi gözləyirik Londonda. Və tezliksə inşallah bu sıxıntı da ortadan qalxmış olar. Və sizlə biz burada gələndə məni bax bəri başdan deyirəm. Gələndə məni restorana falan aparmam de. Mətanət xanım pişiribdir. Bunu da pişirəcək. Sanki siz gəlin, böyük məmuniyyətlə. Ev yeməkləri pişirəcəksən. Gələndə mənə restoranlarla başımı aldatmayın. Öpürəm sizi. İnşallah. Özünüzə yaxşı baxın, özünüzü qoruyun. Sizə... Çox sağ olun, salamlar, sevgilər. Sizə nuş olsun, sizə nuş olsun. Mətanət xanım görün necə də plovun üstünü bəziyibdir. Baxın, görün necə. Çox sağ olun, sizi çox sevirəm. Həqiqətən də gözəl bir Azərbaycan ailəsini bu günlərdə bizim belə pozitiv insanlara, onların baxın Londondadılar, amma öz mətbəxini, öz dilini, öz adət ənənələrinə, öz millətinə bağlı bizim insanlarımız var. Biz çox xoşbəxt bir millətik, biz çox gözəl bir millətik və biz bu çətinlikləri arxada qoyacağıq, bir-birimizə yardım edək, bir-birimizə ruh yüksəkliyi ilə pozitivlik və qaydalara əməl edək, lütfən. Biz neçə gündür yardımlarımızı bir an olsa belə dayandırmadıq. Bir an olsa belə əziz tamaşaçılar və bizə yardım edən, o insanlara yardım edən hər kəsə deyirəm ki, var olun. Həqiqətən də bu günlər arxada qalacaq, amma
yaxşılıqlar unudulmayacaqdır. Mən hər halda yaxşılığın unudulmadığına inanan insanlardanam. Mən inanıram ki, kimlərinsə yaddaşında qalacaqdır və digərlərinə bir örnək olacaqdır ki, bax, bu günlərdə bu cür yaxşılıqlar edən insanlar da vardı və biz yenə sujetimiz var, izləyək. Bunun anası, atası rəhmətə gedir. Yəni, yetim qızı fövəldə edib də mənə bunu baxmağa. İndi mən baxırdım, bu neçə vaxt işləyirdim, indi gündəlik işləyirdim də, mən 3 maada, 5 maada, bəzək burada belə yəni. Biz də sizə yardım gətdik, sizə xahiş edirik ki, yəni evdən bayrə çıxmayın. Yenidə nəyəsə xanımın ehtiyacı olarsa, bizimlə əlaqə saxlaya bilərsiniz. Sağ olsun, ki, belə bir insanlara yardım edirlər, kömək edirlər. Mahir müəllim çox ziyalı bir insan olub, müəllim olub. 20 ildir danışığında problem var. Hətta mənə verilən məlumata görə Respublikanın əməkdar müəllimidir. Yəni, qonşular bizi verdiyi məlumata əsasən tək yaşayır, tənha yaşayır, heç kimi yoxdur. Ona görə dedilər ki, ərzaq yardımına ehtiyacı var. Biz də sənaqlardan proqram olaraq, Xəzər televiziyası olaraq, xeyriyyə kampaniyasından istəyirik ki, Mahir müəllim də yararlana. Bizə var olsun. Mən 10 ildə çox insanlarla təmasda olmuşam, amma bu son günlərdə ki, bir çox qapıları özüm döyürəm. Çox pis oluram. Rayonlardan da mənə çox yazanlar var, kömək etməmi istəyənlər var. Amma indi əlimiz bura yetir, qaydaları pozub gələ bilmirəm. Amma yenə də rəhbərliyimizdən xahiş edərəm. Görüm, əgər icazə alına bilərsə, heç olmasa bir 50-100 ailəyə yardım etmək üçün 6 bazar sizin üçün yola çıxaram. Amma əgər icazə versələr, icazə verilməsə, mənim əlimdən heç bir şey gəlmir, kimsə küsməsin. Bu qədər edə bilirik və davam edəcəyik. Bu sujetlərə baxarkən Aytən xanım mənə dedi ki, 50 ailəyə kömək etmişdi. Dedi ki, yenə də dostlarımızla kömək edə bilərikmi? Götürün Aytən xanım mikrofonu. Valla, mən baxıram doğrudan da... Əslində, üzüləcək bir şey yoxdur. Baxıram ki, görəsən, bu qədər əziyyət çəkib evladlarını böyütmüş insanlardılar. Yəni, bir dəstək ola bilmirlərmi? Ona baxdım sadəcə. Yəni, hamımızın nəsə bir şey etməsi lazımdır. Bunu ona görə yox. Zatən devlət özü yardım edir. Bizim 50 dənə, 100 dənə
Belki ona heç ehtiyac da yoxdur. Amma ətrafımıza, hər kəs ətrafına biraz kömək etsə, yardım etsə, əlindən gələni öz büdcəsinə görə, yəni o yaxşılıqlar böyümüş olar. Evdəki evladları da analarının, atalarının nə qədər kömək və yaxşılıq etdiklərini görüb, onlar da böyüyüncə yaxşılıq edər. Yəni paylaşmağı öyrənərik. Yəni bəlkə də doğrudan da, yəni mənim kimi fərdi birinin, sizin kimi fərdi birinin, biz belli bir büdcə ilə, yəni həkimi, siz jurnalistsiniz, amma yenə də yəni ən balaca kömək, sağ ol bilə hər şeyə yetər məncə bir insan üçün. Doğrudur. Mən də ekibim olaraq biz 50 nəfərə kömək etmişdik, amma görürəm ki, doğrudan da Xəzər TV və Səni Axtarıram vasitəsilə bunlar ailələrə və ehtiyacı olan ailələrə dağıtılır. Mənim Instagram səhifəmə də yazılar gəlirlər, biz də onları sizə atırıq və biz bir 50 ailəyə daha bu vəziyyət bitənə qədər kömək eləməyi düşünürük. Yəni, bəlkə də, yəni, çox böyük, bəlkə yaralarına məlhəm olmaz türklər demişkən, amma bəlkə də onları bir günlükdə olsa xoşbəxt edib, mutlu edə bilər. Bəli, yəni. Bu günlərdə o insanların qapısını döymək lazımdır. Və çox təşəkkür edirəm sizə, Aytən xanım, sizə, dostlarınıza və sizin komandanıza. Həqiqətən də, yəni, çox gözəl vurguladınız. Hər kəsin bəlli bir büdcəsi var. Bir doktor milyonçu deyil, bir jurnalist milyonçu deyil. Biz bizneslə məşğul deyilik, biznesimiz yoxdur. Amma kimsə öz əmək haqqısından nəyisə götürüb burada o şorbada duzum olsun deyirsə, o insanlar alqışlanmalıdır. Biz birlikdə güclüyük, bunu unutmayaq. Biz birlikdə güclüyük və bu çətin, bu zor günlər arxada qalacaqdır. İnanıram ki, bu zor və çətin günlər bizə mərhəmətin, yardımlaşmanın, insanlığın, sevginin nə olduğunu öyrətdi. Çünki insanoğlu bunu unutmuşdu. Yalnız bir-birə pislik etmək, yalnız kiminsə qarşısını kəsmək, kiminsə əməyini itirmək, kiminsə qazandığı, balasına apardığı o bir tikənin qarşısını kəsmək üçün min bir əməldən və oyundan çıxan neçə-neçə insanlar gördük, qarşımıza çıxdı. Burada neçə talelər izlədiniz, atasını atan, anasını atan, övladını atan. Bəli, indi bax bu günlər, bu çətin günlər. Hər şey Allahın əlindədir. İstərsə yıxar, istərsə qurar, istərsə qaldırar bir insanı, istərsə yendirər bir insanı. Bu Rəbbimə məxsusdur. O yenə də ona məxsus olduğunu biz insanlara göstərdi. Bəlkə bu günlərdən sonra, bu zor günlərdən sonra biz cızığını aşmış, çıxmış insanlar geriyə dönəcəkdilər. Mən buna inanıram. Sponsorlarımıza təşəkkür edəcəm, çünki bağlantımız var yenə. Baş sponsorumuz Medera Hospitalıdır. Qeyd edeyim ki, Medera Hospitalında onurğa sütununa aid olan bütün cərrahi əməliyyatları, bel, boyun, disk yırtıqları, deməli, onurğa beyin törəmələrinin əməliyyatlarını tibb elmləri doktoru Əli Osman Qədimbəyli həyata keçirir və bu günlərdə yalnız təcili və təxirə salınmaz əməliyyatlarınızla bağlı Medera Hospitalına Əli Osman Qədimbəyliyə müraciət edə bilərsiniz. Nömrə 1 laboratoriyaya təşəkkür edirəm. Ən doğru, düzgün, istər DNK, istərsə də digər xəstəliklərinizlə bağlı analizlərin cavabını yalnız və yalnız nömrə 1 laboratoriyadan əldə edə bilərsiniz. Qiymətlər 50% ucuzdur, əziz tamaşaçılar. Və nəticələri də istənilən bir mərkəzlə müqayisə edə bilərsiniz. Deməli, Narınçıq Psixologiya Mərkəzinə təşəkkür edirəm. Azərbaycanın peşəkar mütəxəssislərinin fəaliyyət göstərdiyi bu mərkəzdə kəkələmə, yaddaşda problem varsa, hətta bax bu günlərdə mən bilirəm ki, bir çoxlarınıza bu lazımdır. Psixoloji problemləri olan istər uşaqlarda, istər böyüklərdə hər kəs Narınçıq Psixologiya Mərkəzinə müraciət edə bilərlər. İlğım ədviyyatları da digər bir sponsorumuz. Bu günlərdə ilğım bizə hava, su kimi lazımdır. Niyə? Çünki bəzi işbazlar qiymətləri qaldırmağa çalışanda zəncəfilin, sarımsağın və digər ədviyyatların ata-baba, dədə-baba üsulu ilə hazırlanan, əl dəymədən hazırlayan təbii, bizim Seyfəddin doktor da dedi ki, Hindistanda sarı kökü birinci yerə çıxdı təbiiliyinə görə. Deməli, ilğım ədviyyatlarını əldə edə bilərsiniz. Görürsünüz, bax, zəncəfil.
kökü və üyüdülmüş. Gedib başqa içinə almayın. Elə zəncəfili, sarı kökü, sarımsağı. Bütün ədviyyatları, bütün marketlərdə var. Əziz tamaşaçılar, bunu sizə xoş gedəm Hidayət qızı deyir və özüm də heç təzə zəncəfildən yox, məhz ilğımın zəncəfillərindən istifadə edirəm. Saro çaylarına təşəkkür edək. Qara çayları möhtəşəm, yaşıl çayları möhtəşəm. Non-GMO işarəsi nə deməkdir? Bir də bu koronavirus bilirsiniz də nə öyrətdi bizə? Orqanik yeməklər və məhsullar istifadə etməyi. Bu çay, mən sizə deyim ki, bu çay non-GMO işarəsi görsüz yazılıbdır. Bu nə deməkdir? İçində heç bir qarışım yoxdur da. Tam təbiidir. Bu günlərdə yaşlılar su içə bilmirsiniz. Siz Saro çayını gedirsiniz, alırsınız sarı qutu, qırmızı qutu, qara qutu, üçünü də alın və qarışdırın, dəmliyin. Möhtəşəmdir. Hər 15 dəqiqədən bir mütləq sizin boğazınız, belə deyək, islanmalıdır. Bu virusa görə, elədimi? Doktor, mən artıq doktor olmuşam. Və bunu da Saro çaylarını içə bilərsiniz. Çünki keyfiyyətli, orqanik, təmiz məhsullardan istifadə eləməlisiniz. Evroluxa təşəkkür edəcəyik. Bahar kampaniyasını çox gözəl bir bahar kampaniyası elan edibdir. Və siz də evdən çıxmadan, evdə oturursunuz internet saytından Evroluxun və ya evrolux.azərbaycanın rəsmi Instagram səhifəsindən LG, Samsung, Bergamo brendlərinə məişət texnikası və elektronika məhsullarını 40%-ə qədər endirimlə ala bilərsiniz. Evdə oturun, zəng eləyin Evroluxə 070-404-3344-də sizin üçün və deməli, sizin üçün bütün deməli məhsulları çatdıracaqlar. Nevroloq Jalə Qarayevaya təşəkkür edəcəyəm. Türkiyədə təhsil alıb bilirsiniz Jalə xanım və bu günlərdə çox ciddi problemlər var. Şəxsən mənim yuxu problemlərim var idi. Məhz Jalə xanımın sayəsində mən o yuxu problemimi həll etdim. Əgər sizdə depressiya, panik ataq, təşviş, həyəcan pozuntuları, miqren, yuxu problemləri, yaddaş problemləri, saç tökülmələri, bax bu kimi problemləriniz əsəbilik ki, bunlar bu günlərdə var. Varsa, zəng eləyirsiniz Jalə Qarayevaya 050-363-10-02 əlaqə nömrəsidir. Və mənim təşəkkürüm olacaq Vüsal Eyvazova. Sujetimiz var mı Vüsal bəy? Vüsal bəyin sujetini izləyək. Bugünkü xəstəmiz xanım hər iki diz artrozu ilə ağrılarla bizə müraciət elədi. Müayinə nəticəsində bəlli oldu ki, 4-cü dərəcəli artroz və bu xəstəmizə hər iki diz oynağına endoprotez əməliyyatı məsələsi görülüb müəyyən bir tibb müəssisələrində. Sözsüz ki, hər bir xəstənin bu əməliyyatdan, bu prosedurdan fayda görmə ehtimalı var. O yüzden de xəstəmizə sağ dizində 30-40%, sol dizi isə 40-50-60% yaxşılaşma ehtimalı ilə kök hüceyrəsi icra etdik. Xəstəmiz bizim tövsiyələrimizi normal şəkildə icra edərsə, düzgün icra edərsə, bu sağlama ehtimalı daha da yüksək ola bilər. 13 ildir ki, bu ağrılardan əziyyət çəkirdim, xəstəxanalara gedirdim, müalicə alırdım, biraz xeyrim görürdüm, sonra yenə həminki vəziyyətə düşürdüm. Xoşqədən xanımın verilişində Vüsal Eyvazova baxırdım. Elə bir mənə bir inam gəlirdi ki, ora gedim, getsəm orada şəfa tapacağım. Həkimimizə təşəkkür edirəm, onun yanında olan işçilərinə təşəkkür edirəm. Sağ olsun, Allah canın sağ eləsin, həmişə var olsun. Mən bilirsiniz ki, Azərbaycanda kök hüceyrəni həyata keçirən doktorumuz Vüsal Eyvazovdur. Mən sizə təşəkkür edirəm. İnsanları bu ağrılardan qurtarırsınız. Ay protez, ay endoprotez. Yəni, bax, bu problemləri əgər siz həll eləyə bilirsinizsə, mən sizə alqışlayıram. Və bundan əlavə tək hüceyrə həyata keçirən doktordur, düzdür Vüsal Eyvazov. Eyni zamanda bir çox artıq xronikləşmiş ağrılar var. Miqren ağrıları, disk yırtığı, onurğa, çiyin, boyun, hətta xərçəng səbəbiylə olan ağrılar var ki, siz bunun üçün 077-311-88-66-ya zəng elib, birbaşa Vüsal Eyvazova zəng elib yanına gedə bilərsiniz. Uzman roloq, androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Sabah da studiyamızın qonağıdır. Əgər uşaqlarda, böyüklərdə, qadınlarda hər hansı böyrəyinizdə daş var və təxirə salınmaz təcili əməliyyatınız varsa, elə bax bu dəqiqə 055-694-4050-yə zəng eləyib Bəxtiyar Hüseynovun yanına gedə bilərsiniz. Bəxtiyar Hüseynov Türkiyədə təhsil alıb gələn uzman roloq, androloq, tibb üzrə fəlsəfə doktorlarımızdan biridir, əziz tamaşaçılar. Cahit Şahbazova təşəkkür edirəm. Bu günlərdə o da komandası ilə iş başındadır. Təxirə salınmaz və təcili əməliyyatlar, müayinələr üçün
Cahit Şahbazova zəng etmək istəyənlər 050-805-1515-ə zəng edə bilərlər. Və bu arada kimə təşəkkür edim, heç özüm də bilirəm. Geyimi Mexlediyə məxsusdur. Amma inanın, hər tərəf bağlıdır deyə. Geyimləri götürmək üçün mağaza yoxdur. Yəni, Mexledinin online da yoxdur. Mən də artıq qalmışam belə. Yenə də o günləri arzuluyuram ki, bu tükanlar açılsın, bizə də paltarlar gəlsin, bizə də paltarlar gəlsin. Elə deyilmi? Bizim əməkdaşımız hansı ailənin qapısını döyəcəkdir? Bizə müraciət edən, yardım istəyən onlarla yüzlərlə ailə var ki, bizim əməkdaşlarımız onlara sürpriz eləyirlər. Bir az sonra o ailələrdən birinin qapısı döyüləcəkdir. Diqqətlə bizə baxın, amma o tibbi maskaları hazırlamağa qərar verən məşhur müğənni kimdir? Bağlantımız olacaqdır. Ruminə xanım, mikrofonu götürün. Viktoriya Balayan. Öncə mən istəyirəm ki, tamaşaçılarımız xatırladı mı? Xatırladın mı? Sərxan, xatırladın mı sən? Mən xatırladım, amma sonu hansı yerdə qaldığını, yəni, biraz hafizəmdən o çıxıb. Yəni, bunu xatırladım, sizin Taşkəndə yetməyiniz gəlməz. Yəni, amma yəni, mövzu olaraq sonu harada qaldı, onu xatırlayabilirəm. Tamaşaçılarımız da yazsınlar ki, bu talih xatırlanıldı mı? Yəni, indi bizim studiyamızda oturan iki şəxs var ki, onlar məsələ birbaşa bu talih ilə bağlıdırlar. Açıq deyim ki, həmən vaxtı bu araşdırmanı apararkən, mən bu hadisədən xəbərsiz idim. Və mən birdən-birə Viktoriyanın qardaşı Rövşənin bizim studiyada olacağını heç həyatımda belə ağlıma belə gətirməzdim. Əziz tamaşaçılar, studiyada əyləşən Rövşən, qalx ayağa Rövşən, Rövşən illər öncə Xoşqədəm Hidayət qızının Sən Axtarramın anasını tapıb verdiyi bu Viktoriya ki vardı, Viktoriyanın qardaşıdır. Və bugün o da gəlib kim axtarmağa dəhşətə gələcəksiniz. Viktoriyanı körpələr evinə qoyan ana ki var idi, qadın. Həmən qadın, yox, mən reklamlara ayrılıram. Reklamlara ayrıla. İllər əvvəl ata oğlunu Azərbaycana qaçırtdı. Bu evdə bir dəfə yangın çıxıbdı. Əgər o uşaq o evdə yangında olsaydı, bugün Alixan yox idi. Marina Sən Axtarırama gəldi və övladına qovuşdu. O görüşdən sonra Marina və oğlu Əlixan hardadılar? Az sonra Sən Axtarıramda. Hə, indi hazırsınız mı mənim xəbərimə? Deməli, Viktoriyanın anası varmı o görüş sujeti Şahinə? Onu mən göstərmək istəyirəm. Yəni, bax, bu Viktoriyadır. İllər öncə Özbəkistanda bunu tapmışdıq, xatırlayırsınız da. Onun anası ilə görüşünü də mən Özbəkistanda təşkil etmişdim. İndi Rövşənlə o bağlılığı biləcəksiniz. Amma öncə gəlin, Viktoriya ilə anasının o görüşünü izləyək. Mənə bənziyir. Nə olar, gedək. Gözləyə bilmirəm artıq. Əldim, ay, əldim, ay, əldim. Əldim, ay, əldim. Yenə qurban olam. Ana, sən mənim anamsan. Qızım, səni atmamışam. Səni kim oğurədi? İki günlük qoydum. Aman Allah, mən anamı gördüm. Şükürlər olsun sənə.
özünü ələ alana hər şey bitdi. Artıq birlikdəyik. Kimsə bizi ayırmayacaq. Baba, qurbağım. Sən zərbət görəyim sən. Bir yana, can bir yana, ben sana kurbanım anam. Tarışım yüreğimi, açım yüreğimi, derim seni sen derdlerimi. Bilmiyorum, sen ne diyorsa, ne diyebilmişsem, ben seni artık vermeyeceğim, yok yok yok. Yəqin ki, siz tamaşaçılar xatırladınız. Bu Pəri xanım idi. 41 il öncə qızını, uşağını uşaq evinə qoyan qadın. Erməni ailəsində böyüyən Viktoriya Balayan 41 ildən sonra anası ilə Sən Axtarramın vasitəsi ilə görüşdü. Axtardıq, tapdıq və qeyd edək ki, Viktoriya Balayanın bütün arxiv sənədləri məhv edilmişdi. İllər sonra 2019-cu ilin sonlarında bizə bir məktub gəldi. Məktubu yazan Rumiyyə xanımı idi. Həyat yoldaşının doğma anasını axtarırdı. Bu, o həyat yoldaşıdır ki, Pəri xanımın oğlu kimi tanıyırdı onu. Viktoriyanın anası Pəri xanım, Zəhranın anası belə deyək. Zəhranın anası, hansı ki indi görüşün izləyirsiniz... Pəri xanımın oğlu Rövşən doğma anasını axtarır. Axı sənin doğma anan Pəri idi. Nə oldu? Hə, indi onu yəqin ki, bilmək istəyirsiniz. Onu da biz, indi bizim, deməli, bizim sujeti izləyəcəyik. Bütün təfsilatı ilə izləyəcəksiniz. Ancaq mən indi istəyirəm ki, təşəkkür edeyim yenə bizim sponsorlarımıza, xüsusilə də Aytən Səfərovaya xüsusi mənim təşəkkürüm var. Çünki neçə ildən sonra, 18 ildən sonra, hə, səhv eləmirəmsə Aytən xanım, xatırlatmamızı izləyək, xatırlatmanı izləyək biz. Ölkəmizin ən böyük sonsuzluq mərkəzi bugün 18 ildən sonra bu qadına, bu anaya ana olacaqsan xəbərini vermək. O böyük bir sevinçdir. Aytən xanım, gəl bura. Çox sağ olun. Gəlin bura. Ana olacaq. İnşallah. İnşallah. Aytən xanım, sizə, sizin... Düz 18 ildən sonra, əziz tamaşaçılar, Aytən Sonsuzluq Mərkəzinin nömrə bir komandası bu qadını da sevindirdi. Ölkənin, regionun ən böyük Sonsuzluq Mərkəzinin ən peşəkar doktoru Türkiyədə can qoyub, ey can, bugün gəlir. İldən sonra Sən Axtarramda Aytən Sonsuzluq Mərkəzinin, Aytən xanımın sayəsində hamilə oldu və sonra nə eşitdim? Artıq uşağı dünyaya gəlib. Təəssüf edirəm ki, bax, bugünkü günlər üçün onlar bu studiyaya gələ bilmirlər. Amma o əməliyyat görüntülərini izləyə bilərik. Müraciət eləmişəm. Xeyrini görmədim. Xoşqadan xanımın birləşi ilə Aytən xanımı müraciət elədim. Sağ olsun, Allah kömək olsun. Bir dəfə ilə evlat sahibi oldum. İndi də Allahın köməkliyinə əməliyyata gedirəm. Sağ olsunlar, Xoşqədəm xanıma, Aytən xanıma, bütün təşkilat, onlarla çiyin-çiyinlə çalışan bütün həmkarlarına çox sağ ol deyirəm, minnətdarlığımı bildirirəm. Thank you.
Ayten xanım kız idi, oğlan idi? Ay, ben hiç o hissesini hiç vaxt bilmirəm. Vallahi mənim için fərqi yoxdur onun. Önemli olan evlatları olsun. 18 ildən sonra getmədiyi yer yox idi ha. Getmədiyi həkim yox idi. Getmədiyi ölkə yox idi. Nə xoşbəxtdir. Vallahi mən həkimlərimizlə qürur duyuram. Sizinlə xüsusən Ayten xanım, sizə xüsusi minnətdaram. Çünki mən bir anayam. Anaların övlad üçün belə deyək də o yanıb alışıb yanan neçə-neçə ana tanıyıram ki, illərdə övladı olmur. Bax onlardan biri o xanım idi. Onu sevindirdiyiniz üçün bu günlərdə bu ağır günlərimizdə bir sevinç yaşatdığınız üçün mən sizə minnətdarım. Sağ olun, çox sağ olun. Burada yəqin ki, tamaşaçılarımız olsaydı necə gürültülü alqışlar olardı. Amma olsun, bu alqışlarla da biz keçib gedəcəyik. Əsas odur ki, sağlıq olsun. Bəli. Sağlıq olsun. Sizin timsalınızda bütün həkimlərimizə təşəkkür edirəm. Sağ olun, minnətdarım. Yenə mən təşəkkür edim Medeira Hospitalına. Qeyd edeyim ki, Medeira Hospitalında Əli Osman Qədimbəyli sizin təxirə salınmaz təcil əməliyyatlarınızı həyata keçirir. Nömrə 1 laboratoriyaya təşəkkür edirəm. Ən doğru, ən düzgün analizlərin nəticəsi məhz nömrə 1-dədir. Narın Uşaq Psixologiya Mərkəzinə təşəkkür edirəm. Psixoloji problemləriniz varsa elə bu günlərdə istər uşaqlarınızın yaddaşında, nitqində problem, kəkələmədən əziyyət çəkirsə Narın Uşaq Psixologiya Mərkəzinə təşəkkür edirəm ki, sizlər üçün gözəl bir mərkəz yaradıblar və siz də müraciət edə bilərsiniz onlara. İlğım ədviyyatlarına təşəkkür edirəm. Niyə? Çünki bu günlərdə həqiqətən də bizim hər bir birimizin ilğımın bax bu dadlı, ləzzətli və keyfiyyətli ədviyyatlarına ehtiyacımız var. Sarı köküz, zəncəfili, sarımsaq, istiot, hər şey. Yəni bax bu günlərdə biz tam təmiz ədviyyatlardan istifadə etməliyik. Saro çaylarına təşəkkür edirəm. Heç bir qarışımı olmayan Saro çayları Şri Lankada qablaşdırılıb gətirilən və non-gimo işarəsi üstündə yazılan tək çaydır. Yaşlı insanlarımız, xoşqədəm qızınız sizə deyir ki, su içə bilmirsinizsə, bu günlərdə çox maya qəbul etməniz lazımdır bu xəstəliyə görə. Siz çay için və çayı da o kimyəvi qarışımı olan çaylar yox, Saro çayına alın için. Evrolüksə təşəkkür edirəm. Qeyd edim ki, Evrolüks bu günlərdə bahar kampaniyasını elan edib ki, siz evdən çıxmadan yalnız internet saytından və ya evrolüks.azərbaycan rəsmi Instagram səhifəsindən Evrolüksin LG, Samsung, Bergamo brendlərindən məişət texnikası və elektronika məhsullarını 40%-a qədər endirimlə ala bilərsiniz. Nevroloq Jalə Qarayevaya təşəkkür edirəm. Bu günlərdə hər birimizin psixoloqa, nevroloqa ehtiyacımız var. Əsəbilik, depressiya, panik atak, baş ağrıları, yuxu problemləri. Bax, bu problemləriniz varsa, elə bax, bu dəqiqə 050-363-10-02-yə zəng edə bilərsiniz. Deməli, Cahil Şahbazova təşəkkür edirəm. Əziz tamaşaçılar, təxirə salınmaz, salınmaz təcili əməliyyatlarınız, göz əməliyyatlarınız üçün hər gün Cahil Şahbazovun bütün komandası sizin xidmətinizdədir. 050-805-15-15-ə zəng edə bilərsiniz. Alqoloq Rusiya və Türkiyədə təhsil alan tibb elmlərinin namizədi Vüsal Eyvazova təşəkkür edirəm. Kök hüceyrəni həyata keçirən tək doktorumuz və bu günlərdə o keçməyən ağrılarınız ki var, artıq məcbursunuz doktora müraciət etməyə. Vüsal Eyvazova 077-311-88-66-ya birbaşa Vüsal Eyvazova zəng edib yanına gedə bilərsiniz. Sabah bizim urolog-androloqumuz Bəxtiyar Hüseynov studiyamızda olacaqdır. Böyrək daşlarından əziyyət çəkənlər, hansı ki, bax, bu günlərdə ola bilər ki, dərhal əməliyyat istəyirsiniz, uroloji, androloji, təxirə salınmaz təcili əməliyyatlarınız varsa, Türkiyədə təhsil alıb gələn tibb üzrə fəlsəfə doktoru Bəxtiyar Hüseynova 055-694-4050-yə zəng edə bilərsiniz. Və Rumiyyə. Və mənə Rumiyyə zəngi məktub yazıbdır ki, Xoşqədəm xanım, mən həyat yoldaşımın anasını axtarıram. Bu, o həyat yoldaşıdır ki, dediyim kimi, Pəri xanımın oğlu kimi biz onu tanıyırdıq. Viktoriyanı, Zəhranı tapdıq Özbəkistanda, anası ilə görüşdürdük. Yaxşı, Rövşən ki, bunun doğma oğluydu. Rövşən kimin oğludur bu? Belə deyək, hörümçək toru, vallahi, izləyək sujeti. Mən Babayeva Rumina, Allah yar qızı. Yəni, 12 ildir mən Mirzəliyev Rövşən Cəmiləddin oğlu ilə evlənmişəm. Bizim evlənməyimizdə yəni səbəbkar analarımız olubdur.
qaynanam. Evləndi, yəni xoşbəxt həyat sürdü. Prosta həmişə nəyəsə də belə qaynanam rəhmətə gedənə yaxın dedi ki, bu mənim öz doğma oğlum deyil. Ona qədər hiss eləmişdim. Daha doğrusu bir iki dəfə sual verdim, onun üstündə söhbət düşdü neçə dəfə. 10 yaşında mən alver eləmişəm, yəni belə şey satırıb, yəni anam çəmişə satırdı biz o vaxtı Şamaxın qədər. Də zülüm məndə, o üçün kirayə orada-burada qalırdıq. Hə, onda kişi sağ idi, onda xırda olanda qalırdı. Gəlirdi, dəyirdi mənə, gedirdi rəhmətli kişi. O da biraz pis adam idi o da. Yəni, baxmadı pisə. Yəni, deyir, cəməni yaşa, deyirdim, yola. Ayrılmışdılar. Atam başqa qadınla evləndən sonra indi anamı yəni tutladı, bıraxdı, dedi, getdə də yaşamaq istəmirəm səninlə. Bizi yəni atdı qırağa da, getdi bir başqa bir qadınla ailə qurdu, yaşayın. Mən də ondan sonra biraz qaldım, mən də çıxdım, gəldim daha anamın yanına. Gördüm ki, mənə yaxşı rəftar eləmirlər. Yəni, səni alıb aparmaq istəyir? Oğramaq istəyirlər, mən alınmırdı. Neçə yaşın vardı, bax, bütün bunlar olandı? 10 yaşım olardı, elə. Sual vermədin ki, niyə bəs arzu qaldı anamın yanında? Onu da götürək, əgər ayrılmasansa. İstəmirdi. Arzunu istəmirdi. Ancaq mənə şeydir, istəyirdi. Qızındakı, elə bir ki, bu yaşadığı həyat yolu, onun da bir anası vardı, o da cadükar idi. Neçə dəfələrlə deyirdi, biz evdə dalaşırdıq da, qırırdı bir-birimiz. Sonra bir gün də rəhmətli kişi mənə döydü evdə, ondan sonra qaçdım. Qaçdım, gəldim, anamı tapdım yəni, Pərini tapdım anamı. Ona qaldım da. O qəbul etdi sən? Qəbul etdi, qarın içində zadına gelmişdim, ayaq elin o vaxtı. Yenə də qabul elədi. Ondan sonra başladım anama kömək eləməyə, soqsa satma, mənim pələşqi alverlə. Və heç vaxt bilmədin ki, bu sənin doğma anam deyil? Yox. Yəni, hələ ögəliyin göstərməyib də. Nə qədər çox istəsə də, neynəsə də analıq hissi tamam başqadır. O sualı mən iki dəfə vermişəm. Yoldaşıma da vermişəm, Pərxanımın özünə də. Yəni, söhbətimiz düşdü, boyun almadı. Və günlərin bir günü yoldaşın sənə, anam başqa qadındır, dedi. İnanmadım gənə, dedim, olan məzli, yəni, nə qədər olsaydı, ana indi nətər ola bilər başqa. Yoldaşım deyir ki, yəni, bu sənə anın deyildi, yəni, bu sənə ana hissini şeyləndi, yəni, istilik verdim. Dedim, ola bilməz, sənə bir iki dəfə çildə zad vardım, dedi ki, yox. Mən də şey elədim ki, yəni mən nətər olur ki, mən sənin yad oğlum olamaram. Sən deyirsən ki, bəs sən mənim doğma oğlum, sən mən elə deyirlər ki, doğma oğlum deyirsən, bəs sən anan deyil. Başladı ağlamağa. Ağlayırdı ki, bəs sən mənim oğlumsan. Sən bəs mənə tək qoyanməzsən də, yəni evim. Görüşənə qarşı yox, ögey münasibəti nəvələrinə qarşı hiss elədim. Yəni, Rövşən canından çox istəyirdi. Rövşənə nəyəsə deyəndə qaça-qaça gələn idi. Amma elə oldu ki, nəvəsi qolu yandı. Yəni, bu insan nə maraqlanmadı, nə gəlmədi. Ondan sonra mən əyağımı dirədim ki, bu sənin anan deyil. Rövşəndən başqa Pəri xanımın övladları var idi? Var idi, bir dənə qızı var. Rövşənin atasına görə saxlayır uşağı. Qəbul eləyir, saxlayır. O zaman belə çıxır ki, Rövşənin atası ilə münasibəti olub bunun? Bəli, bəli. Rövşənin atası başqa bir qadından olur, ondan uşağı olur, uşağı verirlər buna. Qadın uşağı qəbul eləmir, atasına verir, ata da qucağında gətirib Pəri xanıma verir. Və Pəri xanım da onu saxlayır? Pəri xanım da öz evladı kimi saxlayır. Yəni, travmalı uşaq olubdur, nə qədər balnisada yatıb bununla, öz qanından da verib Rövşəni, öz yanı balası kimi saxlayıbdır. Beləcə, yəni sözümü neçə dəfələrlə sual verdim, cavab almadım, axırda cavabımı aldım. Ölüb gedənə yaxın. Bu bürü otaqda oturmuşduq, daya mənə çağırdı yanına. Dedi, halalığı istəyirəm, işə son aldı. Məs başımı qoyub gedirəm, o tərəfdə əzəbdi, çəkməyəm. Mən gedirəm, sən pəs anon vardı, bala kənddə, pəs adı ziyafət. Hə, pəs
ondan ben sana şey demişim kız. Götürüp saklamışım. Halal edersen demek gibi. Çok maddi, şey halıpsiydi, danışa bilmirdi. Ancak adını verdi. Anası tələb olubdu. Bakıda oxuyan tələb olubdu, Balakəndən olubdu. Ziyafət olub adı. Bir dənə bunları bilirəm. O da rəhmətə gedəndən sonra arvad danışa bilmirdi tam. Qızından öyrəndim. Bir dənə onu dedi ki, oğlum diyorum, mənə halallıq verin. Şok keçirdim. Rövşən vapşi çox pis oldu, ağladı. Xəbəri aldım, özüm də dondum qaldım. Yenə inanmadım, çıxdım bayra, fırlandım ora bura. Gəzdim ora, yenə gəldim. Yenə sual vermək istədim, yenə gördüm yol danışırmış. Mən də bu anamı axtarıram ki, yəni soruşum ondan ki, sən mən niyə axtıb getdin sən deyə. Rövşən, Viktoriyanın görüşünü Pəri xanımla xatırlayırsan, mikrofonu götür. Yox. Necə yəni yox? Sujeti izlədin. Sən onda televiziyaya baxmırdın. Baxırdım. Yəni o görüşə baxmamışdın. Televiziyada baxmışdım. Hə də televiziyada. Təbii ki, mən səni Özbəkistana aparmamışdım. Özbəkistana ananızı aparmışdım. Yaxşı, o görüşdə belə, o görüşdən sonra belə, anan sənə açıb gerçəkləri söyləmədimi ki, Pəri xanım ki, sən mənim oğlum deyilsən? Yox, demədi onda. Heç sən demədi onda. Biraz hündürdən danışın, siz eşidək, mikrofonda yaxın. Heç sən demədi, o barədə yenə heç sən demədi. Yəni, demədi ki, bir bacım var. Ona gətirirsiniz ki sözü, yəni ki, Allah rəhmət eləsin dünyasını dəyişib. Yəni, o görüşdən sonra, yəni bu xanımda bir hissiyat oyanmadı mı ki, hədə, yəni ki, doğmasıyla görüşsün deyə. Amma burada səbəblər bir balaca fərqlidir. Öz doğma yəni, uşağını aparıb verib uşaq evinə, hə. Başqasının uşağını götürübdür. Bu nədir, nədir ki, o kişini sevir. İndi belə deyək, rəhmətə gedib. Götürməyib, Xoşqədəm xanım. Burada biraz, mövzu biraz tamamilə başqadır. Yəni, Balakəndən xanım çox aydın fikrini izah elədi. Yəni, Balakəndən gəlib burada tələbə həyatı yaşayıb və təsadüfi bir izdivaçdan bu qardaş dünyaya gəlib. İndi siz gəlin, həmin adamın da adı nə idi, Zəhra idi, nə idi anasının adı? Yəni, həmin xanım artıq gedib, yəni bir başqa bir ailə bir həyatı qurub, yəni ki, bilmirik həyatı nədir. Yəni ki, bu təsadüfdən doğulan bir uşaqdır. İndi deyirsən ki, təsadüfdən doğulub deyə, Rövşən anasını axtarmamalıdır. Yox, axtarsın, axtarsın. Amma Rövşən bəy deyir ki, mən sual vermək istəyirəm ki, məni niyə atmışsan? Yəni, bunun o vaxt ki, o gənclik bir səhvindən əmələ gəlib, yəni bu... Amma biz hələ bilmirik ki, o Pəri xanımın dedikləri doğrudur, yoxsa doğru deyil. Bəlkə heç belə sevdiyi bir qadın olmayıb, bəlkə başqasının uşağını götürübdülər, uğurluyubdular. Biz heç nə bilmirik bundan. Ha, olay bilərsə, hə, o başqa bir məsələ. Amma Rövşən, yəni, həqiqətən sən o qadının ögeyliyini hiss eləməmişdin. Yox. Hiss eləməmişdim. Necə ola bilir ki, həyat yoldaşı, Rumiyyə xanım Rövşənin həyat yoldaşıdır. Necə ola bilər ki, həyat yoldaşını hiss eləyir, amma sən hiss eləmirsən? Mən ögəli hiss eləməmişəm axında. Rumiyyə, götür mikrofonu, danış. Sən amma hiss eləyirdin. Mən hiss eləyirdim. Toyun olub sənin, Rövşənin toyun eləyib o ailə? Yox. Arzunun necə, toyu olub? Ona Rövşən atası eləyib o vaxt. Yəni, dəbdəbəli, çox gözəl bir toy. Toy eləyib, Rusiyada yaşayıblar bunlar. Kantinan ona cehizləri gətirib, mebilləri alıb gətirib. Hər şeyini Rusiyadan alıb gətirib. Ya sən də otururdun, belə fikirləşirdin, deyirdin ki, niyə arzu üçün olub, amma mənim həyat yoldaşım üçün olmayıb bunlar? Mən gələn gündən öcəliyi görmüşdüm. Və gələn gündən də deyirdin ki, bu qadın mənim həyat yoldaşımın anası deyil. Bəli. Çünki qohum əqrəbədə də arzunu doğma kimi hamı qohum əqrəbədə qaynanam tərəfdən hamı onu başqa cür tuturdu. Rövşəni tam yad insan kimi. Bunu qıraqdan baxanı anlayır. Rövşən bəlkə də niyə anlamıyor? Uşaqlıqdan gözünü açıb belə görüb. Doğru. Siz bilirdiniz o gözünü
Aktaran bir anaya bənzədirdiniz onun davranışından. O kızın axtarmayıb. Qız axtarırdı anasın. Biz onu burada tapdıq. Onda da boynunu almırdı. Onda da boynunu almırdı. Biz onu təsəvvür edirsiniz belə çox əziyyətli bir axtarışdır. Mən yəni demək istəyirəm bəlkə bu xanıma elə gəlib. Çünki Rövşən deyir ki, mən hiss eləmirəm. Xanım deyir ki, mən hiss edirdim. Yəni bunun nə qədər bəlkə xanım sözlü deyib, bəlkə doğrudan da onun övladıdır. Bəlkə çünki ögey anası deyil, doğmacı anası. Həssas olur. Axı deməzdi ki, açıqlayıb ona ki. Ona biraz fərqi ölüm ayağını bir dəqiqə Sərxan bəy. 100% o ölüm ayağında düzünü demək istəyib. İstəyib o bilsin, adını bəli. Da deyib. Bəli, ziyafət adında Balakəndən gələn bir qadının uşağısan. Yəni ölüm ayağında adətən insanlar doğruları deyir, bildirirlər. Bu qadın da ölüm ayağında oğluna açıb deyib bütün sirləri, amma Rövşən çölə çıxır, özünü saxlaya bilmir. Geri qayıdıb başqa sualları verəndə artıq qadın danışa bilmir. Və o deməli belə başa düşdüm də Rövşən elə dedin. Yəni sənə bütün gerçəkləri açıqlamadı. Amma Balakən ziyafət tələbi olur. Rövşənin atasından doğulubdur bu uşaq. Yəni Rövşənin atası doğmaca atasıdır. Sadəcə olaraq kişiyə olan sevgisindən dolayı kişi gətirib başqa qadının uşağını verəndə bu qadın o uşağa sahib çıxıbdı. Şeyə baxın da, yəni indi əslində çox belə maraqlı bir məqamdır. Sən öz doğma uşağını aparıb uşaq evinə atasan. Viktoriyadan gedir ha söhbət. Bir erməni ailəsi 41 il ona baxa. Burada isə kişini itirməmək üçün, qadınlara baxın da, kişini itirməmək üçün sevdiyi qadının belə də yanına getməsin deyə o kişi. O sevdiyi qadının atdığı acıqla ərin üstünə, kişinin üstünə atdığı uşağa sahib çıxıbdır. Sizcə bu doğrudur mu? Çox qəribə xasiyyəti varmış bu xanımın. Əgər o qədər sevdiyi kişini bəs nə üçün ömür yaşayıblar, sonunda da ayrılıblar. Atası da Rövşənin atasıdır, yoxsa yox? O da tamamilə başqadır. Başqa şeydir. Biz fikirləri yayındırmayaq. Mən bir daha izah eləyirəm ki, Viktoriya Balayan Pəri xanım tərəfindən 41 il öncə uşaq evinə atılır. 41 il qız 13 yaşında bilir ki, bu erməni ailəsi bunu götürüb saxlayan deyil. Müraciət eləyir Jdimeniyə, Jdimeniyə tapa bilmir. Ondan sonra sən axtarama müraciət eləyir. Sən axtaran Pəri xanımı tapır, onları görüşdürür. Və illər sonra 2019-cu ildə Rövşən, Pəri xanımın oğlu, bizim doğma oğludur bildiyimiz şəxs çıxır bizə müraciət eləyir ki, mən doğma anamı axtaram. Bildiniz mi? Məsələ budur. Başqa başçısı deyil. Yəni bilirsiniz xoşbəxtə demək istəyirik ki, bu erməninə verilən evlad onun öz atasının qızı deyilmidir? Xeyr. Deyil, bəli. Bu uşağı verib indi həmin səhvi düzəltmək istəyib. Həmin səhvi düzəltmək istəyib. Həmin o səhvi, o boşluğu Rövşənlə doldurub. Yəni xanım özü özlüyündə, ruhu şad olsun, özü özlüyündə öz səhvini anlayıb, həmin o boşluğu doldurub sadəcə olaraq. Mən sizlə onda razı olardım ki, Viktoriya Balayanın bizə müraciətindən sonra Pəri xanım özü istəyərəkdən zəng eləyib bizə deyərdi. Biz onu tapanda o ağladı. Dedi ki, mən aylardır ki, bu axtarışın nə ilə bitəcəyini gözləyirdim. Amma özüm sizə bildirmirdim. Çünki mən ərimdən, həyat yoldaşımdan, bütün ailəmdən gizlətmişdim bu sirri. İllərlə sevdiyi kişi, hansı ki uşağına da baxıbdı, sevdiyi kişini itirməmək üçün. Amma bu qadın uşağı onu tapır, əgər vicdan əzabı çəksəydi, anında zəng eləyərdi ki, sizin axtardığınız o qadın mənəm. O yenə də o kişini itirə bilərəm, ailəm itə bilər deyə, uşaqlarım bilməsin, mən hamıya yalan danışmışam deyə bizə heç bir məlumat vermədi. Xoşbəxtə xanım, bəlkə də o elə öz günahlarını Rövşənə baxmaqla yuğurmuş ki, öz balasını atıb, atılmış bir uşağı saxlayıb. Var iki uşaq arasında. Mənə o çox maraqlıdır. Rövşənlə digər uşaq arasında nə qədər bir fərq olub, yaş fərqi? Bu neçə il sonra aralıqla olub? Viktoriyanı biz tapanda 41 yaşı var idi. Yəni bu 2014-cü ildir. Neçə yaşın var sənin? Mikrofon. 37. 37 yaş. Yəni, 10 yaş mı? 11 yaş.
11 yaş çok uzun değil mi? Çok uzun bir vakti. Bəli, yani bence ikisi arasında tamamen farklı. Ben inanmıram Röşen, ki onu... Belki ana səhv yalan deyibdir hiç. Senin doğma anan oymuş. Sadece sevilmeyen uşağı olmuşsan. Ya bir de ana da indi. Sen yine de o kadını bir ana kimi sevirsen mi? Sevirim ha. Rumiye niye bakırsan hayat yoldaşının yüzüne? Razı değilsen mi onun fikriyle? Yok, bunlar çok istediler birbirlerini. Ama narazıydın gelin kimi. Aslanalığı görmemiştin ondan. Görmemiştim. Ya Röşen'e karşı yok, nevelerine karşı. Benim yakışıydı, pis değildi. Ya yakışı olsaydı böyle demezsin. Yok. Ama Azerbaycan'da hemşe kaynana gelin problemi vardı. Ona göre ögeyliğe bağlamamız doğru olmaz bunu bence. Ya öz şahsi yanaşması. Her yerde, dünyanın her bir yerinde bunu... Bəli. Kaynanalar gelip, Azerbaycan'da oğul nevesi tamam başkadır. Yok, bence öyle değil. Yok, öyle değil. Vallahi hiç kızlarının uşaqlarını görüp bağrına basıp oğlunun balasına gitmeyen neçə-neçə analar gördük. Bəli. Neçə-neçə atalar gördük Rumiye. Hamı da eyni deyil. Aileler müxtəlifdir, xarakterler müxtəlifdir. Bunları bilmək lazımdır. Ama sizin müzakirəniz deyəsən bu koronavirus bitəndən də sonra gedəcək. Mən belə başa düşürəm ki bu bitməyəcəkdir. Bu bitməyəcək. Rövşən, əminsənmi ki biz bu axtarışa başlayaq? Əminəm. İllər sonra bütün ana bildiyin bir kadın sənə gerçekleri açdı. Halbuki o gerçekleri bu kadın bilirdi. Ve sənə her defa deyirdi ki, bu senin anan değil. İnanmadın. Defelerle bu kadına şiddet gösterdin. Vurdun belə, düzdür mü? Bəli, bəli. Mənim anama dil uzadıb deyə, anan sənin anan doğma anan değil dediyinə görə Rumiyeni defelerle vurmuşsan sən. Bəli. Bax, indi illər keçibdi üstündən. Qarşılayacağın qadın bəlkə də sənin axtarışına layiq olmayacaq bir qadındır. Razısan mı? Razı olarım ona da. Axtarışa razısan? Bəli. Bir sual verim sənə. Victoria ilə bax bu sujeti izləyəndə öz aranda hansısa bir bağlılıq, nəsə bir şey hiss eləmədin? Məncə hiss eləyirəm ki, o mənə bazımdır. Əminsən ki, o da sənin? Bəli. Yəni deyirsən, atalarınız eynidir. Ola bilər. Yəni deyirsən ki, Victoria'nı atıb, amma səni saxlayıb. Olar. O zaman niyə sənə dedi ki, sənin ananın adı ziyafətli və balakənlidir? Ana da indi sizcə çox şeylər... Ölüm ayağındaydı. Bu qədər günah eləmişdi, bir qızı atmışdı. Ölüm ayağından mı günaha imza attı deyirsən? Sən gözləyirsən mi ki, yəni o qadın ölüm ayağında da günaha imza atıb? Ola bilər. Çox maraqlı bir talidə tamaşaçılar. Əslində ilkin nəticələr də var bizdə. Amma dediyim kimi bu xəstəlik bizim əlimizi, qolumuzu o qədər bağlayıbdı ki, addım ata bilmirəm. Sizi inandırım ki, hər gün efirə çıxanda mən o sən axtarıramın o enerjisini hiss eləmirəm. Amma məcburam. Niyə? Çünki mən canlı efirdə olmalıyam. Efirimiz də getməlidir. Çünki mən nə gedib Ziyadı axtara bilirəm, nə gedib Cəlaləddini, Cəmaləddini axtara bilirik. Nə bu cür bir dəhşətdir yani. Bu dəqiqə demək istəyirəm, amma yani neysə. Amerika'ya bağlantımız var. Amerika ilə bağlanırıq. Bizim deməli hal-hazırda Amerika ilə bağlantıdayıq. Şəlalə Vəliyev, Azərbaycan Respublikasının Amerikadakı səfirliyinin nümayəndəsidir. Xoş gördük Şəlalə xanım, necəsiniz? Hoş gördük, çok sağ olun. Necəsiniz? Biz yaxşıyıq. Amerika'da da vəziyyət heç də yaxşı deyil, gərgindir. Bu gərgin bir vəziyyətdə çalışırsınız, mən bilirəm. Hər birinizə uğurlar arzuluyuram. Çox hörmətli konsulumuzu da buradan salamlayıram. Şəlalə xanım, nə var orada, nə yox? Azərbaycanlılardan koronavirusa yoluxan var mı? Hər hansı tədbirlər görürsünüz yəqin ki? Bu barədə qısaca bizə məlumat verin.
Çox sağ olun. Ümumi olaraq qeyd edim ki, ABŞ dünyada koronavirus yoluxanlarım sayına görə birinci yerdədir və bu da 25% ABŞ-ın payına düşür. John Hopkins Universiteti tərəfindən bugün verilən məlumata görə artıq 400 minə yaxın insanın COVID-19 statusuna yoluxduğu qeydə alınmışdır. Pandemiya ABŞ-da və sürətlə yayılır. Onları bilirik, o məlumatları bilirik, çünki bütün günü xəbərlə çalışırıq. Mənə lazımdır ki, azərbaycanlılardan koronavirusa yoluxan var mı? Bax, o yoluxanların sırasında səfirlikdə bizim səfirliyimizə hər hansı bir məlumat var mı sizdə? Bizdə hazırki məlumata görə 5 nəfər yoluxmuş şəxs var. Onlardan da ikisinin vəziyyəti yüngülləşib və 3 nəfər isə hazırda müalicə alınmaqdadır. Bizə məlumatlar daxil olmaqdadır və vətəndaşlar bizimlə əlaqə saxlayır. Konsulumuzda lazım olan hər bir yardımı göstərir. Bunun üçün səfirlik tərəfindən qaynar xət nömrələri yaradılmışdır və həmin qaynar xət nömrələr vasitəsilə vətəndaşlar sıx şəkildə əlaqə saxlaya bilərlər. Bir şey də sual vermək istəyirəm sizə. Bu, bilirsiniz ki, bizdə fond yaradılıb, koronavirusla mübarizəyə dəstək fondu var, burada iyanələr var, bütün ölkələrdə də yaşayan azərbaycanlılar yardımlar edirlər. Amerikada belə bir şey var mı? Yəni, fondun yaradılması ilə bağlı burada daha fərqli formada bu yardım göstərilir və bununla bağlı ABŞ-ın federal və ştat hökumətləri müəyyən layihələr həyata keçirirlər. Bizdə isə bildiyimiz kimi bu fond yaradılmışdır və ABŞ-da yaşayan bir sıra soydaşlarımız da Azərbaycan Respublikası Prezidenti tərəfindən müvafiq sərəncamla yaradılmış koronavirusla mübarizə dəstək fonduna öz iyanələrini etmişdilər. Aha, çox təşəkkür edirəm mən sizə. Oradakı bir də bu qaydaları mən bilmək istəyirəm ki, Amerikada necədir insanların? Yəqin ki, oradan görürsünüz də bizdə qaydaları bəzən pozurlar. Biz hər gün səslənirik qaydalara əməl etmək. Bir müqayisə edin qısaca bizdə və orada. Bizdə çox qaydaları pozan var, yoxsa orada qaydaları pozan var? Belə deyək, ümumi olaraq bütün dövlətlər üçün eyni təcrübədən istifadə edirik və ən yaxşı təcrübə odur ki, sosial təcrid etmə, sosial məsafə və evdə qal prinsiplərinin vasitəsilə bunu koronavirusla mübarizə etmək mümkündür. Və Amerika buna ciddi şəkildə riayət edirlər və çox sevindirici bir haldır ki, artıq bu müsbət nəticələrini verməkdədir. Və bu karantin rejiminin tətbiq olması və evdə qal prinsipinə əməl olması çox vacibdir. Şəhali xanım, mən sizə çox təşəkkür edirəm vaxtınızı ayırıb bizimlə bu fikirlərinizi bölüşdüyünüzə görə. Özünüzü qoruyun, özünüz orada səhərdir, siz səhər-səhər belə qaldırdıq. Sizə, bütün azərbaycanlılarımıza, xaricdə, Amerikada yaşayan bütün azərbaycanlılarımıza can sağlığı arzuluyuram. Allah sizi qorusun, Allah millətimizi və dünyamızı qorusun. Təşəkkür edək. Və bizim bağlantımız Doğuş bəylədir, yoxsa həmən o tibbi maska tikən Şahin, tibbi maska tikən müğənnimizlə. İndi Türkiyəyə bağlanırıq. Doğuş bəy evdə görüm nə iş görür, mətbəxtdə nə iş görəcəkdir. İlk dəfə biz biləcəyik ki, mətbəxtdə bu adam yeməyi yandırdı, yoxsa bişirdi. Doğuş bəylə bağlanırıq, yoxsa yaxşı reklamlara ayrılaq. Rövşən, ananla bağlı araşdırmamız o heç gedir. Amma mən bilmirəm ki, sənə bu xəbəri verəndən sonra sənin arzu hardadır, ümumiyyətlə, o bacın gələ bilər studiyaya? O, bu zonada olur. Al-hazırda. Yəni, bilmirəm nələr olacaq. Amma baxın, necə talilər var, necə həyatlar var, necə insanlar var. Dönəcəyik bu məsələyə. Doğuş bəy bağlanmalıdır və bizim o məşhur müğənnimiz, keçək məşhur müğənnimizə sonra Doğuş Türkiyədən evdən bağlanacaq, görək nə iş görür. Kim var indi? Aha! Ay, Ruhəngiz xanım! Ay, Ruhəngiz xanım! Can! Necəsiniz?
Burada sizin için çok sağ olun. Hamımızı salamlayıram, izleyicileri de salamlayıram. Orada çalışan insanları siz başta olmakla salamlayıram əzizim. Bu günləri mən əl işlərimi nümayiş eləyirəm. Nəyə görə? İstəyirəm biraz pozitiv olsunlar. İstəyirəm ki, biraz özlərinə qapılmasınlar. Və mənim kimi nəyinəsə başların qatsınlar. İndi deyir, bu tibbi maska hazırlayacaq. Tibbi maska hazırlamağa qərar vermişsiniz. O xəbəri eşitdim. Hə, qərar vermişdim Xoşqədəm xanım, amma gördüm ki, artıq onun fabrikası açılıb. Aha. Ona görə də belə fikirləşdim ki, artıq yəqin ehtiyac yoxdur. Ehtiyac olsa yenə də biz varıq. Bu bir. Aha, indi bu əl işləri sizə aiddir, hə? Bir də qaldı. Bəli, bəli, bəli. Deyirəm, mənim heç belə. Sizin üçün də hazırladım. Bu müğənnilərlə işləməyin müsbət tərəfi. Xoşqədəm doğuş. Az. O nədir? Səkiz... Bu xoşqədən, bu da doğuş. Sizin adınızın baş hərfləridir. Boran bəkk eləyəcəyəm, inşallah. Bunu Aha. sizin üçün hazırlayıram. Ay, çox gözəl. Ay, Ruhəngiz xanım, istəyirdim giley eləyəm ki, mən bu müğənnilərlə, şov bizneslə çox yaxın olmadığıma görə, bax, bu gözəl əl işlərindən, onların gözəl işlərindən mənə gəlmir. Nə olar o güzgünün birini göndərəsən? Nə olar o gözəl əl işlərindən göndərəsən? Baş üstə, baş üstə. Baş üstə ürəyim. Mən sizin üçün bunu hazırlamışdım. Yəni ki, bu çox gözəldir. Nə ürəyin istəyir, elə onu göndər. Bu muzikalindir. Göndərirəm, göndərirəm. Mən bu dəqiqə... Göstər görüm, o nədir? Göstər görüm. Hələ bu tam bitməyib. Bu tam bitməyib. Hə, mücridir, hə o? Mücri deyil, amma muzikalindir elə bir... Nə bilim? Mən də deyirdim, mücridir. Bu koronavirus bəlası gedəndən sonra hər gün kişiyə, həyat yoldaşıma deyəcəkdim ki, brilliantlar hanı, qızıllar hanı. Onların hangi sonu? Hələ bunun koronası da var, ha? Xoşqədəm xanı. O koronada göndərmə. Bu koronardadır. Göndərməyin. O koronadan göndərmə istəmirəm. Mən bunların hamısını korona eləmişəm ki, o korona qaçsın. Ay, yaxşı eləmişsin. Yaxşı, bunları eləmişəm ki, o korona getsin. Ruhəngiz xanım, bu əl işləriniz çox gözəldir. Bunları sonra nə edirsiniz? Orada elə hamısını saxlayırsınız, yoxsa verirsiniz satlığa? Yo, inşallah da, inşallah fikirlərim var, fikirlərim var, inşallah. Yəni, bunların hamısını korona ilə eləmişəm ki, sən koronaya ehtiyacı yoxdur, bizim bu koronaya ehtiyacımız var. Valla, düzdür, düzdür. Yəni, bizim koronaya ehtiyacımız yəni, yoxdur, mənə də korona göndərmə, möhtəşəmdir, çok möhtəşəm əl işlərinizi həqiqətən də halal olsun. Yo, mən sizə tac göndərirəm, korona yox. Mənə tac göndər, hə, tac göndər. Ruhəngiz xanım, ən, bax, məsələn, belə deyək, sevgi ilə hazırladığınız ilk əl işinizi görə bilərəm, yoxsa orada yoxdur? İlk əl işlərim hamısı gedib. Çox uydum, çox uydum. Yəni, qalmayıbdı. Bunları sonradan eləmişəm, amma dünənləri bunları başladım. Yəni ki, buna adi ürəyini istəsə, yəni bunun içinə şərbət də tökmək olar. Yəni, boş butulkadır. Onun üstündə eləyirsin, vay, vay, vay. Elə bildim, dünən olacaq. Və həvəs var, ürəyim partlayar, o bir... Valla ürəyə, necə belə həvəslə, necə səbirlə, necə gözəllik vermişsiniz, ey siz onlara. Onlar adi butulkalardır da, şüşələrdir. Baxın, görün onun üstündə. Bəli, bəli, lazımdır, amma Ruhəngiz xanım da o qədər gözəl istedadı var ki, gəlincikləri hazırlayır, çox gözəl. Deyirəm ki, müğənni olmasaydınız, yəqin ki... Aktris olardım. Valla. Deyirəm, bu koronaya deyirəm ki, get. Yola salıram onu. Hə. Burada da koronası var. Ondan da birin arda ilə arına göndər. Amma yox, birin göndərmə dava düşəcək evdə bizdə. Bizdə bir hədiyə olmaz ikisinə. İnşallah. İkisinə. İnşallah. Bir sizdən, mən sizlə sağollaşıram. Bir dənə də gözəl bir nəsə bir zümzümə eləyim. Bununla sizlə vidalaşım. Doğuş bəy də Türkiyədən bağlanır.
Sen yoktun ben yalnız kalmayı öğrendim. Acıya duvar gibi durmayı öğrendim. Kaybolmuş bir dilim sücükler gibi. Ay güzelim. Uca dağlar, uca dağlar başında ya. Bir yar sevdim, kar ona lazım değil. Tirme şalvar başında. Bir yar sevdim ey, tirme şalvar başında. Bravo valla. Valla sizinlə darıxma olmaz Ruhəngiz xanım. Mən həm də bir çox sənət adamlarımızı kəşf elədim bu verilişdə. Çünki adətən bilirsiniz, bizim verilişimizdə müğənnilər, sənət adamları olmur, amma sizlərlə bağlantılarda sizi kəşf elədim. Bu korona çıxıb getsin, ondan sonra sizlərin yanına gələcəm. Sizin evə də gələcəm. İnşallah. Öpürəm sizi. İnşallah, inşallah. Xoşqədəm xanım, mən hər gün zəncəfil. Bir balaca zəncəfil çeynəyirəm və bax ayaqlarda qonaqlar gələndə də ki, həm özümü qorudum, həm də ətrafı qoruyum. Mən də bax bu zəncəfili görürsən, ilğımın. Götürmüşəm, hər yerdə özümlə gəzirəm, suyumun içinə atıb içirəm. Öpürəm sizi. Özünüzə yaxşı baxın. Allah sizi qorusun, sağlam olun. Evdə qalaq, sağlam olaq. Bu günlərdə, yəni mənim bu dəqiqə danışıram, gülürəm. Efirdəyəm, çünki sizə pozitiv enerji verməliyəm. Amma o 105 nəfərin o say məni çox narahat edir. Mən sizə açıq deyirəm. Bu sürətlə getsə necə olacaq? Ayten doktor biraz öncə dedi. Həqiqətən özümüzü qorumalıyıq. Və gəlin Doğuş bəyə Türkiyəyə bağlanaq. Görək evinə günə qoyubdu. Görək ev nə vəziyyətdədir. Heç kəs yox. Evdə tək. Evdə... Aha. Ya. Evet, gördüğünüz gibi. Doğuş Bey, bir dakika diyen görün. Bir dakika, Doğuş Bey, eşidirsiniz beni. Evet. Hoş gördük sizi. Mene bak. Hoş bulduk. Hele hiçbir şey istemrem. Mene bak, hele hiçbir şey istemrem. Bir kız danışa... Ya gördüğün gibi yemek yapıyorum burada. Ay, Doğuş Bey. Evet. Mənə Doğuş Bey göstərə bilir misiniz mənə, lütfən? Doğuş Bey, mərhaba, nasılsınız? Studiyada qonaqlarımız var. Bütün qonaqlarına sevgilər, saygılar. Burada meyhanə pilavı yapıyorum şu anda. Doğuş Bey, indi hardasınız şu anda? Ama yok, onlar hamısı kalsın. Şu anda Alanya'dayım, arkadaşlarımın yanında. Hı-hı. Öyle karantina günleri işte, ne? Yandık yani. Gariban bir adam. Sen yok, çocuklar yok. Yaxşı, ben niye... Heh. Niye sen İstanbul'a gitmişsen, oturmuşsan Alanya'da? Hayatım, İstanbul'a giriş çıkışlar yasak. Bir de İstanbul'da ben tek başına ne yapacağım? Burada en azından arkadaşlarım var. Yani ben bu evden istemiyorum. Sabahları geç İstanbul'dan bağlantı yapacağım. Bir de. Gökhan'ı göster bana. Gökhan. Gökhan'ı bana göster. Gökhan. Mənim həyat yoldaşımı aparım Alanya'da saxlayıb, hələ bir yemək də mi pişirtdirirsən ona? Aslında yeməkləri ben yapıyorum ama Doğuş abi yemək öyrənmək istedi. Sabah davam edəcəyik. Doğuş hal-hazırda Alanya'dadır. Sabah davam edəcəyik, elə Doğuş bəylə. Onun deyəcəkləri var, əziz tamaşaçılar. Hələlik mən sizlə sağollaşıram. Özünüzə yaxşı baxın, lütfən qaydalara əməl edək. Sağlam olaq. Bu günlər arxada qalacaqdır. Biraz pozitiv olaq həm də. Allaha əmanət olun. Sağlıqla qalın. Sənə axtarramı izləyə bilməmsiniz? O zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat sənə axtarramı izləyəcəksiniz.